Axşamınız xeyir olsun dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Canlı yayımda mən Natiq Ədlov, mənim bugünkü həmsöhbətim Müsavat Partiyasının və Milli Şuranın funksioneri Tofiq Yağlıdır. Tofiq bəy, xoş gördük. Sizin də axşamınız xeyir olsun. Axşamınız xeyir Natiq bəy və bütün izləyicilər buradan salam verirəm. Hamınız axşamınız xeyir. Dəyərli izləyicilər, məlumat verim ki, Tofiq bəylə biz yaxın bir saatda ölkəmizdəki ictimai siyasi vəziyyəti müzakirə edəcəyik və həmişə olduğu kimi sizin yenə imkanınız olacaq ki, canlı yayına öz şərhlərinizlə qoşulasınız. Efirdə bizim WhatsApp nömrəmizi görürsünüz, orada şərhlərinizi yaza bilərsiniz. Yayımın yarısından sonra hətta zəng edə bilərsiniz, amma çox xahiş edirəm ki, hələ bizim söhbətin müqəddəməsi bitməmiş zəng etməyəsiniz ki, bu efirimizdə səliqəsizlik yaranmasın. Və bəri başdan xahiş edirəm ki, yayımı paylaşın. Bir əlavə məlumat da verim ki, müəyyən texniki səbəbdən bizim canlı yayım Azadlıq qəzetinin həmişə izlədiyiniz YouTube kanalında olmur, amma alternativ biz kanal yaratmışıq. Onun linkini status yerinə qoymuşam. Oradan girib izləyə bilərsiniz, paylaşa bilərsiniz, dostlarınıza xəbər versəniz ümumiyyətlə. Çox şad olaram, çox təşəkkür, minnətdarlıq etmiş olaram sizə. Tofiq bəy, icazənizlə suallarımıza başlayaq. Buyurun bəy, buyurun. Günün mövzusu mitinglərdir. Mən bugün başlığı da belə seçmişəm ki, hər gün, hər yer miting. Bunu bir fantaziyam və arzum olaraq deməmişəm. Ona görə yazmışam ki, Tofiq bəy, mən baxıram ki, hansı YouTube kanalında, hansı Facebook səhifəsində mitinglərlə bağlı müzakirələr gedir, orada 10 minlərlə insan iştirak edir. Yəni, bu özü də bir virtual məkanda mitingdir. Yəni, 10 min insan bu yayımlara baxır. Minimal rəqəm deyirəm mən, 50 minlərdən, 60 minlərdən söhbət gedir. Bu müzakirələrə qoşulursa və müsbət planla qoşulur, dəstəkləyirsə, ruh yüksəkliyinə, bu o deməkdir ki, 19-cu mitingi davam edir. Azərbaycan hakimiyyəti 26-sına 26 yanvara sizin nəzərdə tutduğunuz mitingə qadağa qoysa da, əslində xalq bu şəkildə bu miting havasını davam elətdirir. Amma biz bu işin bir texniki tərəfləri də var. Mən bildiyimə görə Milli Şurada müzakirələr gedir və izləyicilər də daim bu qayımlar zamanı soruşur ki, mitinglər nə vaxt olacaq, müzakirələr nə yerdədir, nə fikirləşir bizim liderlər. Bu barədə mümkünsə bizə bir məlumat xarakterli fikirlərinizi çatdırın, sonra mən növbəti suallarımı ünvanlayım. Təşəkkür edirəm bəy. Bəli, mitinglər bu dəqiqə həm Müsavat Partiyasında, həm Milli Şurada qızğın müzakirəmdir. Çox qızğın. Və bu çox xoş oldu ki, bu informasiyanı sizdən də aldım, özümün də müşahidələrim bunu deyir ki, bəli, cəmiyyətimiz miting mövzusuna çox həssasdır. Bir daha mitinglər haqqında bir neçə kəlmə demək istəyirəm. Üzümü vətəni xilas edin, Azərbaycanı azad görmək istəyən, itirilmiş torpaqlarımızın qaytarılmasını arzulayan, çalışan insanlara tutub deyirəm. Əlbəttə ki, bu sözlərin o yaltaqlara, yapçılara heç bir aidiyyatı yoxdur. Bunlardan nə biz kömək umuruq, nə mədəd umuruq, nə güvənirik. Onlar elə bizim problemlərimizin bir hissəsi də onlar. Və bu insanlara deyirəm ki, yalançı təbliğatlara uymayın. Bax, dünya gözümüzün qarşısındadır və siz çox doğru edirsiniz ki, miting məsələsinin üstə basırsınız, tələb edirsiniz, səbirsizlik göstərirsiniz. Bu yaxşı. Yəni, hamı qəbul eləməlidir ki, bəşər övladı mitinglərdən başqa dəyişiklər yolu müəyyənləşdirmir. Yoxdur elə bir şey. Kimlər ki, xüsusən Azərbaycan kimi avtoritar rejimlərdə, seçkin üstünün parazavat olunduğu yerlərdə bəli. Bax, dünyaya baxın, bax, qonşu Gürcüstana, Ermənistana baxın, Avropaya baxın, dünyaya baxın. Başqa bir model, sehirli üsul, sehirli çubuq yoxdur. Sadəcə insanları çox həyasızcasına aldadırlar. Görək ki, bu üsullar köhnəlibdir. Necə köhnəlib? Bax, Fransa gözümüzün qabağındadır. Biz Fransadan çox mu qabağa gedirik? Ümumiyyətlə, mütərəqqi dünyada baxın. İnsanlar hökuməti hansı hərəkətlərlə özlərinə qulaq asmağa, özlərinin tələblərini dinləməyə, əməl eləməyə məcbur edir. Ancaq kütləvi aksiyalar. Türkiyə Respublikası, Tofiq bəy, yəqin ki, Azərbaycanlı izləyicilərimizin çoxu Fransadan xəbər tutmasa da, amma Türkiyə siyasətini bizim insanların hamısı bilir və orada da hər zaman görürük ki, mitinglər necə aktualdır. Natiq bəy, yəni aksiyon da o məsələ ki, bax, insanlar
Sularda nə ilə hərəkət edirlər? Nə ilə nəqliyyat vasitəsi kimi nədən istifadə edirlər? Gəmilər. Relslərdə qatarlardır, havada təyyarədir. Yəni, başqa bir şey yoxdur. Ola bilsin, 50 ildən, 60 ildən sonra cəmiyyətlər başqa cür hökumətə təsir edəcəklər. Nə bilim, lazer şüalarından, nə beynindən keçirəcək, kompüterindən. Bu ayrı məsələdir. Bugünə 21-ci əsrin 19-cu ilinə qədər bəşər övladı bundan üstün, rahat, qanunu, legitim üsul tapıyor. Ona görə mitinglər əleyhinə çıxış edən adamlar ya bunu bilərəkdən edir, ya bilmərəkdən, ya sifarişlə edir, ya qəlbinin səsi ilə edir. Fərqi yoxdur. İstənilən halda nəticə etibarından İlham Əliyevə xidmət edir. Bu cinayətkar rejimə qulluq edir. Söhbə nədən gedir? Mitinglərin nə qədər önəmli olduğunu son günlər sübut eləmədi mi? Əgər mitinglər əhəmiyyətli şey olsaydı, hökumət bu günə düşərdi mi? Dərdən qabıqdan çıxardı mı? Belə çaşqınlığa girərdi mi? Nə baş verdi? Detallarına gedə bilərəm Tofiq bəy, nələr nəzərdə tutursunuz? Deyəcəm bəy, mən sizə təşəkkür edirəm, izin verin, mən bax bu miting məsələsini üstə bir daha fokuslanmaq ki, insanlar buna belə ötəri bir vasitə kimi baxmasınlar, düşünməsinlər ki, nəsə bir ayrı metodlar da var, ayrı üsullar da var. Söhbət ondan gedir ki, başqa üsul yoxdur. Kim nəsə özünü ağıllı göstərirlər, belə ki, çoxlu kitab oxuyurlar, nə bilim nə, başqa üsullar var, yoxdur, aldadırlar sizi. Aldadırlar. Başqa yol yoxdur. Bax, bu aksiomadır. Bu haqda düşünmək. O başqa məsələ ki, kim mitingə çıxmağa hazırdır, kiminlə çıxmağa hazırdır, kiminlə çıxmağa hazırdır, bu tamamilə başqa məsələ. Burada insanların özünün subyektiv mövqeyi var, özlərin müşahidələri var. Ancaq mitinglər lazımdır məsələsi bu aksiomadır. Mən yenə deyirəm, bilərəkdən ya bilmərəkdən mitinglərin əleyhinə çıxmaq hökumətə xidmətdir. Kim kimlə istəyir çıxsın, özü çıxsın, başqa təşkilat yarasın, başqa qrupla gelsin. Ancaq mitinglərin özünün gözdən salınması bu səbəbdir. Oldu belə. Və hökumətin 19 yanvar mitingindən sonra nə günə düşdüyünü görə bilməyən varsa, o adam daha siyasətdən danışmaz. Hökumət məsələn, baxın, əvvəlcə elan edir ki, həmin gün cəmi orada məhsul stadionda 2800 adam olubdur və heç bir insidensiya dolmuyor. Amma dalınca hökumət o qədər mənasız, məntiqsiz ziddiyyətli adımlar atdı ki, bir də yazırlar ki, orada mitingin təşkilatçılarına rəsmi məktub yazır ki, orada çox cinayət hadisələri baş verir, deyir. Hədəlilər, hərçən ki, cinayət varsa da hüquq işə düşməlidir. Ki, və bu maddələr nəsə cinayəti qaldırıla bilər. Güya ki, orada hansısa hüquq bozmalar yoxdur. Və ən əsası, yəni bunun belə gül hissəsi, bir hissəsi polisin 10 minlərlə insana zəng eləməsidir. Bu ayrı məsələ ki, orada Azərbaycanda mobil rabitə operatorlar konkret cinayət əməlinə giriblər, cinayət ediblər, insanların şəxsi məlumatlarını heç bir zərurət olmadan hökumətə veriblər. Bu olası deyil və zaman gələcək buna cavab veriləcək. Ola bilməz. Mən bir də bilməm, sizinlə canlı yayında xatırlatdım ki, Amerika hökuməti Federal Təhqiqat Bürosu Apple şirkətini məcbur eləyə bilmədi ki, terrorçuluqda, özü də Amerikaya qarşı terrorçuluqda ittiham olunan şübhəli şəxsin o telefon məlumatlarını açmağa ona kömək eləsin. O sirri vermədi. Dedi, bu mənim şirkətimdir, bu sirri heç kəs məndən ala bilməz. Mən müştərilər qarşısında götürdüyüm möhtəliyi boza bilmərəm. Hökumətsən, Federal Təhqiqatlar Bürosusan, buyur ki, necə istəyirsən tapu ilə. Necə istəyirsən sübut edilə onun iddiamına. Bu mənlik deyil. Məni siyasətə qatmıyor. Mənim xidmətim bundan ibarət. Və hökumət 10 minlərlə insanlara zəng edib onları təhdid eləmək, dilə tutmaq. Özür dilerim, Natiq bəy, bugün də davam edir. Bugün mənə yazıblar, xeyl adam. Tok bəy, zəhlər mövzusuna ayrıca, onunla bağlı ayrıca sualım olacaq. Ayrıca sualım olacaq. Və hökumətin resursunda olan televiziyalara baxaq. Neçə gündür səhərdən axşama o mitingləri, sonra gözlənilən 26 yanvar mitingini, sonra da Müsavat Partiyası və Milli Şuranın yanvarın 31-də Azərbaycan tarihinin ən böyük kişisi Məhəmməd Əmin Rəsulzadənin 135 ilini qeyd etdiyi tədbiri məhz kütləvi aksiyalar baxımından yerdən yerə vururlar, alçaldırlar, böhtanlar yağdırırlar, lağ edirlər, təhqir edirlər. Hamısı, bax, çünki o da kütləvi bir tədbir idi və bu hökumətin dalbadal ki, belə addımlar attı və 26 yanvar mitinginə icazə verməyəndən sonra aydın oldu ki,
Hökumət, hökumət bundan çox qorxur. Mən sizə bir söz deyim. Mən Afrika xalqlarının uşaq vaxtı, bir uşaq ədəbiyyatından belə bir şey hekayəsini oxumuşdum balaca. Orada qəbilə insanları tısbağa tuturlar. Amma bilmirlər nə olan şeydə bunu. Tısbağa da bilir ki, bu insanlar bunun nə cür məxluqat olduğunu bilmirlər. O tısbağa deyir ki, amanı bir gün təkcə məni suya atmayın. Amanı bir gün məni təkcə suya atmayın. İnsanlar da deyir, aha, bu tısbağa üçün ən qorxulu şey o suya atmaqdır. Götürlər bunu, atırlar suya, tısbağa da razı üzüb çıxıb gedir. İlham Əliyevin, onun hakimiyyətinin davranışları da bütün onunla bağlıdır. Amanı bir gündür miting olmasın. Amanı bir gündür miting olmasın. Düzdür, burada diametral fərqdir, amma yəni o ehtiyac onlandır. Hər nədən sizlərin get məşğul olur, Facebookda nə yazırsan yaz, artıq hökumət ona razıdır, Facebookda nə yazırsan yaz, hansı bəyanatı verirsən ver, kimə müraciət edirsən elə bunu rahat, narahat eləmir. Ancaq bu aksiyalar hökuməti yerindən oynadır. Onlar o cinə iynə göstərmək kimi bir məsələdir. Ona görə bir də bu məsələn bu sualın sonunda deyim ki, bax bizim tərəflərdir, bilsinlər ki, bu yeganə vasitədir, necə ki, qədim dövrlərin müharibələrində sənin üçün mütləq əlində silah kimi qılınc, qalxan, ox, nizə olmalıydı. İndi də miting. Bunun başqa variantı yoxdur. Və sizə dedim bəli ki, ciddi müzakirələr gedir, ciddi müzakirələr gedir. Biz həm hökumətin tavrını nəzərə alırıq, həm cəmiyyətin, həm şəraitin. Biz istəmirik ki, elə qərar verək ki, bu uğursuzluqla nəticələnsin, ya bax, hökumətlə ya qarşı durmaya gedilsin və yaxud hava şərtləri buna mane olsun. Ya digər şərtlər və insanların bu miting arzuları, ehtirasları sönməsin. Hərçənd ki, bizdə artıq ümid var, inam var və müşahidə edirik ki, Azərbaycan xalqı artıq nə edəcəyini bilir, mitinglərə dəyər verir və maraqlanır. Siz özünüz də görürsünüz ki, miting mövzusuna necə həssasdır. Məsələn, mən müşahidə elədim Milli Şuranın 19 yanvar mitingini təkcə Azadlıq Radiosunun səhifəsindən 1 milyondan çox adam izləyib. Təsəvvür etsin, bu da konkret bir şey. 2-3 resursu mən analiz eləmişdim, 2-3 resursu və mitingdən 2 gün sonra, artıq ondan sonra təqib eləməyə məna görmədim. 6 milyon baxış var idi Tofil bəy. Yəni, bu o deməkdir ki, Azərbaycanda 7-dən 77-yə hər kəs bu prosesi izləyib, bilir. Hə, belə eləyək. O 6 milyonun laf belə eləyək. Də tutaq ki, 1 milyonu geçsin, tutaq ki, təkrar baxıb, ya klip baxmıb. Amma ortada 4-5 milyonun, 4 milyonun bu da, yəni həddi bulğa çatmış bütün insanlar baxıbdır. Və doğrudan da elə bir adam məsələn, küçüyə çıxarsa ki, o miting haqqında bilməsin, baxmayın, yox, praktik olaraq yoxdur. Hamının indi bu çağdaş dövrdə, bir də deyim ki, Natiq bəy, həm də bunun obyektiv səbəbləri var həm də. Razılaşaq ki, indi son zamanlar istədi-istəmədik, internet inkişaf edir, internet vasitələri, resursları istifadə edir, hamının artıq Android telefonları var, smartfonları var və hamı rahatça qoşula bilir və həm də bu səbəbdən maraq plus texniki imkanlar üst-üstə düşünə görə belə gözəl rəqəmlər alınır. Təşəkkür edirəm. Yəni, Tofiq bəy, biz biraz da konkret cavab almağa çalışaq sizdən. Mənim çox xüsusilə o maraqlıdır ki, sizin yaxınlarda nə etmək fikriniz var? Növbəti dəfə razılaşdırılmış aksiya keçirmək, yoxsa bu qoyulmuş suyunu qadağan aralıdan qaldırmaqdan ötürü məhkəməyə müraciət etmək, yoxsa piketlər və s. beynəlxalq təşkilatlarla danışıq. Yəni, izləyicilər də bu barədə soruşur. İstərdim ki, mümkün məlumatları paylaşasınız. Verim. Verə bildiklərimi, yəni bilmək imkanı olan informasiyaları çatdıracağım. Birincisi, biz dəfələrlə sübut eləmişik, indi sübut edirik ki, biz ancaq qanuni, legitim konstitusiyon üsullarla mübarizə var. Bəli, məhkəmə müraciət ediləcək, çünki 100% bu işi udacaq, Bakı Şəhər İcra Hökumətinin verdiyi cavab bir mənalı şəkildə qanuna zidddir. 2-3-ə gəl 2 məsələsi kimi bu aydındır. Burada heç mübahisəli bir şey yoxdur və bu işin gözəl Avropa İnsan Hakları Məhkəməsi perspektivi var. Bu bir. Sözsüz ki, bu qərar, o gələcək perspektivə hesablanmış məsələdir. Ona 7-8 ilə baxla ya baxılmır. Sadəcə o, biz bunu vaxtında bu addım atırıq, bu məsələ. Beynəlxalq təşkilatlarla işləmək bir mənalı şəkildə işləyirik. Bu normal bir şeydir, üsuldur, tədbirdir, addımdır və biz
Azərbaycandakı beynəlxalq diplomatik missiya ilə, dünyada olan digər təşkilatlarla bu məsələdə fikir mübadiləsi aparırıq, yazırıq deyib, problemi çatdırırıq ki, siz Azərbaycanda konstitusiyanın necə də kobud pozulduğuna fikir verin və bu məsələnin, bu pozulduğunun aradan qaldırılmasına yardımcı olun. Yəni, Azərbaycan qanunlarının İlham Əliyevin parlament adlandırdığı o notarişin təsdiq elədiyi, bəyəndiyi, İlham Əliyev də altta imza atdığı o qanunların işləməsinə köməkdir. Yəni, İlham Əliyev özü yaratdığı, ərsiyə gətirdiyi, imzaladığı qanunları icra eləmək istəmir, pozur. Amma gəlin elə edən ki, bu qanunlar işləsin. Əlbəttə ki, bizim fəaliyyətimiz təşkilatdan da ibarətdir ki, bu haqda biz beynəlxalq təşkilatlara və Azərbaycandakı diplomatik korpusa məlumat verdik və bununla da dayandıq yox. Bu görəcəyimiz işlərin bir hissəsidir. Yəni, bunu görməsək, biz deməli, real siyasətlə məşğul olmuruq. Bütün vasitələrdən istifadə eləməmək məhz bu olardı ki, biz bu cür ciddi problem haqqında legal, qanuni, açıq təşkilatlara bu haqda məlumat vermişik. Bunları vermişik. Və sözsüz ki, hökumətə yazırıq. O 20-sında da yazmışdıq, növbəti dəfə də yazılacaq. Burada bir məsələ var. Sözsüz ki, biz hökumətin bizə icazə verib verməməsi məsələsi qanunların işləməsi kimi başa düşmür. Ümumiyyətlə, 1993-cü ildən bu yana Azərbaycanda sərbəst toplaşma azadlığı adına, ümumiyyətlə, sərbəst toplaşma faktları olubsa da, hamısı situasiya adekvat olaraq siyasi qərar kimi icazə verir. Yəni, belə mexaniki bir şey deyək, tutaq ki, Berlində, Riqada, Vilnüsdə, Tallində, nə bilim, Arda, Haqada. Bu, adi bir texniki məsələdir. Məktub gəlib, müraciət gəlib, şəhər icra hakimiyyətinə. O da müvafiq qərarı verir, qutardı getirir. Bununla yuxarıda prezident aparatına məsləhətləşmək, tərəddüd eləmək söhbəti yoxdur. Bizdə bütün qərarlar siyasi qərarlardır. Və hər dəfə də veriləndə Azərbaycandakı mövcud qanunların icrası kimi yox. Məsələn, fərz eləyə bilərik ki, tutaq ki, Bakı şəhər icra hakimiyyətinə o vaxt Hacı Balabu Talıbov bu dəfə də Eldar Əzizov bir müraciət eləmişik. O da dəstəyi qaldırır prezident aparatından soruşur ki, belə bir müraciət var, oradan da ona demirlər ki, bunu bizə nə sorursan da qanun var, müraciət eləyiblər, sən də bunu razılaşdırma. Yox, belə dayan, yuxarıdakı ilə danışaq. O ölçürlər, biçirlər o yana, versək mi yaxşıdır, verməsək mi, hansı bizə çox ziyan eləyəcək? Hansı bizim üçün daha az pis o mənada. Yəni, verməyəndə bunun əks sədası, cəmiyyətdəki rezonansı, beynəlxalq aləmdə rezonansı, onu da götürüb verirlər. İndi də elə bir situasiyadır. Hökumət 26 yanvar mitinginə icazə vermədi. Sözsüz ki, bu artıq məlumatlar çatdırıldı, hesabatlara düşəcək, indi bax danışıqlar gedəcək, istənilən diplomat Azərbaycanla bağlı nəsə də müzakirində, mütləq o məsələni də deyəcək. Yer gəlmişkən, iki gün bundan əvvəl Amerika prezidentinin müşaviri John Bolton İlham Əliyevə zəng edibmiş, telefondan yarım saat, ya bir saat danışıblar və mən inanıram ki, orada həm də son proseslər insan haqlarının vəziyyəti, azadlıqlar haqqında nəsə müzakirə oluna bilərdi və John Bolton kimi adamın İlham Əliyevə zəng eləməsi və durub da orada demək ki, bəs siz bu işləri niyə qadağalayırsınız, niyə icazə vermirsiniz, əlbəttə ona xoş gəlmir. İlham Əliyev amma bunu görür, bilir. Amma eyni zamanda fikirləşir ki, 19 yanvar coşqusundan sonra ən pis halda növbəti mitingə, məsələn, 50 min adam çıxması bu da sıradan bir məsələdir. Heç kəs şübhə eləmirdi. İlham Əliyev fikirləşə bilər ki, bu dəfə bir texniki yalanla məsələni yubadım. Ona qədər də cəmiyyətə bu miting həvəsi, abavəsi, bir də səngisin. Sonrakı dəfələrin birində icazə verərəm, ona qədər də bir təxribat yaradaram, həm gündəmi dəyişməyə çalışaram, bu represiyalarla biraz qorxudaram, nəsə, ya 19 yanvar qədər yığılmaz, ya onu qədər təkrarlanar və ya cüzi bir artım olar. İlham Əliyevin də qazancı budur. Yəni, bu adam Azərbaycanın inkişafın qabağını kəsmək üçün planlar cızır. Və biz də Milli Şura olaraq, Müsavat Partiyası olaraq, Xalq Şəfəsi olaraq biz bunları biz də götür qoyur edirik ki, nə vaxt müraciət edək, elə alınmasın ki, bax bu müraciət elə hər dəfə yox cavabı verilsin və belə bir vəziyyət yaransın ki, biz hər dəfə müraciət edirik, hökumət də bizə rədd cavabı verir rahatça və biz də çəkilib dayanırıq. Axı bu biz birinci gündən demişik, yəni 26 yanvar mitingi qadağan ediləndən sonra elə ona qədər də yer gəlmiş ki, hələ biz cavab gözləyən zamanda bütün çıxdığımızda dedik ki, biz elə davamlı olaraq bunların rədd cavabına boyun
əyəsi döyülük, belə də düşünmürük. Biz də özümüz vəziyyəti qiymətləndiririk. Çünki birdən düşünmədən emosiya qapılıb razılaşılmamış aksiyalara getsək, biz hesablayırıq. Çünki söhbət nədən gedir? Əgər biz bu prosesə cəmaatı, xalqı, vətəndaşları, seçkiləri qatırırsa, burada məsuliyyət məsələsi var. Partiya fəalları heç, partiya fəalları şüurlu sürətdə gedirlər. Onlar illərdir bu yolu keçiblər. Həbsə düşmək, polis lopası yemək nə olduğunu bilirlər. Həmin insanlarla biz risk eləyə bilərik. Bir də var bizim vətəndaşlarımız var ki, məsələn, partiya fəalları deyil və onlar belə şeylərə hazır deyil, ailələr, yaxınları bu cür həbslərə, zorakılıqlara hazır deyil. Və belə bir şeydə cəmiyyətin bir gözü qırıla bilər, ola bilər və burada İlham Əliyev qazana bilər. Onun üçün biz ideal bir vaxtı seçmək istəyirik və bunu tam məsuliyyətlə deyirəm ki, əlbəttə ki, bu uzun müddət olmayacaq ki, biz müraciət edək, onlar da yox desin və biz hansısa səbəblərdən və indi sadaladığım səbəblərə görə də biz dayanaq yox, biz buna gedə bilməliyik. Amma əgər ortada vətənin taliyinə söhbət gedirsə və bəyəxtə də xırdaladım və izah elədim ki, vətənin xilası ancaq kütləvi aksiyalardan keçir və cəmiyyətin əlində bundan var, başqa üsul yoxdur. Vətəni xilas eləmək üçün biz ölümə hazır olan adamlarsa müəyyən riskləri də göz altına almalı olacaq. Və günlərin bir günündə Bakıda və olsun ki, yəni belə bir variant da var, bu da çox aktualdır, dəfələrlə biz hər üzünə müraciət eləmiş, müzakirə eləmişik. Respublikanın bütün rayon mərkəzlərində, şəhərlərində, böyük şəhərlərində, yəni eyni zamanda kütləvi aksiyalar, razılaşılmamış aksiyalarda təyin edə bilərik və axırıncı deyim və bir daha da deyirəm, hörmətli izləyicilər bilsinlər, birdən o söhbət onları çaşdıra bilər. Hökumət həmişə qanunsuz aksiyalar deyir, o razılaşdırmamış aksiya. Ümumiyyətlə, icazəsiz artıq səhifdir, qanunda icazə söhbət yoxdur. Razılaşdırmaqdan, yəni məlumat verməkdən söhbət gedir. Amma hamı bilməlidir ki, o razılaşdırılmamış aksiyalarda qanunsuzdur. Tamamilə qanuni, tamamilə qanuni. Yəni, şuarı, məqsədi konstitusiya çərçivəsində olan heç bir aksiya qanunsuz deyə bilməzlər. Milli Şuranın da tələb etdiyi məsələlər konstitusiya çərçivəsindədir və bəyan olunan təşkilatçılar da ortadadır. Onun da məsuliyyətini daşıyırlar. Mən də razıyam. Yaxşı bir arayış oldu. Əziz izləyicilər, bir daha xatırladım ki, canlı yayının qonağı Müsavat Partiyasının və Milli Şuranın funksioneri Tofiq Yağubludur. Sizin imkanınız var ki, şərh yazaraq burada edilən müzakirələr qoşulasınız. Mən yazdığınız sualları, şərhləri oxuyuram əziz izləyicilər. Çalışaq ki, mövzumuza uyğun suallar olsun. Mən başa düşürəm, o verdiyi suallar da aktualdır. Məsələn, Tofiq bəy, Azərbaycandan oğurlanan pullarla bağlı sual var, sizin oğurlanan Facebook hesabınızla bağlı suallar var. Bunları mən vacib sayıram, amma icazə verin bu bizim müzakirəmizdə olan mövzunu tamamlayaq. O sıra o suallara da gələcək, o mövzulara da gələcək. Bunu ona görə dedim ki, biləsiniz ki, yazdığınız hər şey diqqətimizdədir və çox xahiş edirəm ki, yayını paylaşasınız. Bizim yeni YouTube hesabımız var, onu da bilməyən dostlarınıza çatdırmağı xahiş edirəm. Tofiq bəy, siz mitinglərin gözdən salınması barəsində, hökumət nəşrləri barəsində danışdınız, kütləvi informasiya vasitələri və televiziyalar barəsində. Açıqı, mən onlardan çox narahat deyiləm. Niyə görə? Elə dünən bir sərəncam verildi, yəni bəlli oldu ki, mart ayından bu hakimiyyəti dəstəkləyən qəzetlərin böyük əksəriyyətinə maliyyə ayırmayacaq hökumət və onlar elə həmin günü bəyan etdilər ki, biz nəşrimizi artıq dayandırdıq. Bu qəzetlər özləri bəyan edirlər ki, onların satış sayı 1000-dən aşağıdır. Onlar 1000 deyir, amma mən deyirəm ki, 100 tirajdan onları satan alan yoxdur. Və mən, ondan bəli, özləri ondan. Və yaxud da o texniki işçiləri alır. Və mən əminəm ki, Azərbaycan televiziyaları da bu gündədir. Bəli, o televiziyaları biz müzakirə edirik. Və onlara deyəsən, baxan da elə bizi. Yəni, bu müxalif yazarlar, siyasətçilər ki, görək onlar orada nə sərsən fikir verir. Azərbaycan ictimaiyyəti onları eşitmir, onlara etibar etmir, ciddiyə almır. Bax, burada yazılan şərhlərdən də görürük, müzakirələrdən də görürük. O baxımdan mən ondan narahat deyiləm. Amma mən az çəkməyəcəm, diqqətli izləyicilər bilir. Mənim bir dəstə var, marginal bir dəstə, Milli Şuranın bu mitinginə qarşı ilk baxışdan ağlabatan sayılacaq bir tez atıblar ortaya ki, Milli Şura bu mitinginə cəmiyyətdə olan o qəzəbi buxarı dağıtdı.
Düzdür, biz bunu müzakirə etmişik bir neçə dəfə. Amma qoy izləyicilər üçün daha aydın olsun deyə mən sual şəklində sizə verim ki, sizə qarşı belə ittiham var ki, 19-cu mitinqi yersiz idi. Milli Şura bunu qəsdən etdi ki, o ictimai qəzəbi sakitləşdirsin. İnsanlar gəlsin orada çığırsın, şuar qışqırsın, qəzəblərin hirsini içkəsin, töksün, çıxsın, getsin. Bununla da İlham Əliyev bir rahatlıq qazansın. Mümkündürsə bu sualı cavablayaq. Bəy, bu dəqiqə deyəcəm, çox sağ olun həmin suala görə. Bəx o qəzetlər və televiziyalar haqqında bir fikirdir. Mən sizə qatılıram. Mən demədim ki, onların təbliğatı nəsə insanlarda bir fikir dəyişdir. Yox, yox, mən də bilirəm ki, onların nə oxuyan var, nə baxan var. Mən onu o kontekstə dedim ki, hökumətin narahatlığının göstəricisi kimi ki, hökumətin əlində o var. Əlbəttə, kimdir ASTV-yə baxan, Xəzərə baxan və nə deyirlərsə bizim xeyrimizədir. Bax, 19-cu ilə bağlı hava proqnozu məsələsi. Belə baxanda bir sinoptik məlumat idi, meteo vəziyyət haqqında məlumat xeyrimizə işlədi. Mən ondan narahat deyirəm. Qaldı həmin məsələ bəli. O qədər gülünc, o qədər absurd məsələdir. Bax, təxminən elə bil idmançıya deyirsən ki, məsələn, idmançının 6 aydan sonra döyüşə çıxmalıdır, rengə, həlledici döyüşə deyir ki, sən məşqə çıxıb o enerjini boşaltma, gözlə, elə ringə çıxarsan rəqibi nakaut edir. Birincisi elementar məntiqdir, əzələ işləyəndə bəlki. O toplantılar, o vərdişlər olanda insanlar yığılır. Birdən yığılıb, güya ki, enerji sonra partlayır, o uşaq nağılır. Mən sizə bir söz deyim. Həmin məntiqlə Türkmənistanda, Özbəkistanda, Qazaxıstanda, Tacikistanda bu partlamalıydı da, bu niyə partlamalıydı? A kişi, əzələ işləmədikcə, ölə zir gedir, o vərdişlər olmur. Və Azərbaycanın miting tarixlərinə baxın. Elə bir hadisə olmayıbdır. Yəni, belə bir qayda yoxdur ki, uzun müddət fasilə verirsən, həmin məntiqlə cəmiyyət dincdə idi, bu müddətdə qəzəb toplanırdı və sonraki miting dəhşətdandı. Elə bir şey olmayıbdır. Bəli, olub fasilədən sonra gücü də alıb, fasilədən sonra zəif də olub. O, heç bir qanuna, məntiqə sığmır. O, nifrətin, kinin, yalanın, böhtanın məntiqinə uyğun olan şeydir. Miting o məqsədlər üçün keçirilmir. Miting dedik bir vasitədir. Zərurət var, ehtiyac var, biz oyun oynamırıq. Məsələn, güc göstərməyik. Tutaq ki, İlham Əliyev referendum keçirir, ölkədə xanədanlıq qurur. Buna etiraz eləməyək. Hansı buxardan danışırsın, nə buxar? Və yaxud landramat məsələsi ortaya çıxır. Etiraz eləməyək bu məsələ. Və yaxud məsələn, Mehman Hüseynov adam acılıq eləyir, məsələni gündəmə gətirir, özü ölüm acılığına başlayıb. Məsələ, aktuallaşım, necə kənarda qalmaq olar? Mən yenə deyirəm, insanlar bu mitinglərə, o bizim dilə bilməmlə, belə göstərgə deyək də, bizim o şeylə, pakazuxa, ruslar deyəndə qəşən şeylə, göstərgə üçün eləmirik. Biz bunu vasitə kimi və zərurət kimi qəbul edirik. Ona görə biz mitingləri keçirəndə kimsə xoşuna gələcək, kimsə ürəyinə yatacaq. Yox, mən 100% əminləm, bax 100% əminləm ki, biz miting keçirməsiydi həmin o dediyiniz qüvvələr deyəcəklər ki, xeyr ola, bəs bu boyda haqqı hesab, niyə səsinə səs vermədiniz, niyə miting keçirmədiniz, nəyə görə keçirmədiniz? Ona görə nə istəyir danışsınlar, özümüzü yormayaq, onların enerjisini onlara xərcləməyək. Məsələ belədir. Biz situasiya, ölkədə situasiya nəzarət edirik, nə baş verdiyi dərk edirik və öz resurslarımıza, imkanlarımıza baxıb addımlar atırıq. Ona görə heç narahat olub eləməyin, o enerji zatı mən dediyim məsələdir. Baxın, əgər hökumət 26-sına icazə versəydi, nətər olacaq? Məlum olacaqdı ki, o buxar dediklərə, o etiraz buxarı, etiraz təzyiqi daha da artıqdır. Mən bir mənalı şəkildə deyirəm, istənilən adamla da aponent edirəm. Natiq bəy, bax şəxsən mən deyirəm, bax Tofiq Yaqublu olaraq deyirəm, sübut edirəm, mənə ayın 19-cu yanvardan sonra messengerə, inboxa, həm də WhatsApp, minlərlə, bax, söz yalan deyirəm, minlərlə məktub gəlib miting
olacaq mı? Hazırıq. Biri deyir 10 nəfərlə gələcəm, biri 15 nəfər. Və onu xüsusi inandırmağınıza ehtiyac yoxdur, çünki bizim efirdə olan yəni, zənglər. Bu, bəy, onu demək istəyirəm ki, 19 yanvar mitingi nəinki o, bilməm, o mücərrət buxarı çıxartdı. Əksinə, əlavə təzyiq yarattı, əlavə güc yarattı, əlavə ihtişam yarattı, inam yarattı. İndi sadəcə olaraq yenə deyirəm, biz məsuliyyətimiz dərk edərək ayın 26-sında razılaşdırmamış aksiya qərar vermədik, istəmədik ki, hökumətin repressiyasına bir rəvac verək və bu oyanışı yerindəcə boğsunlar. Tovuq bəy, ümumiyyətlə bu oyanışı boğmaq imkanları nə yerdədir? Yəni, bu Azərbaycan hakimiyyətinin siyasi təfəkkürü çox zəifdir. Yəni, bunlar ancaq pozluqla, qəddarlıqla iş görürlər. Çobudluqla, siyasi priyonları yoxdur, yəni 700 minlik bir təşkilatdır güya, parlament başdan ayağa bulardı, amma bunlar siyasi müxalifətlə danışıqı polis vasitəsilə aparırlar, polislə sözlərin deyirlər. Necə bilirsiniz, hökumət bu ictimai narazılığı yatırda bilərmi, yenidən o xof mühitin bərqərar eləyə bilərmi və o gələn zənglər, insanlara olan polis şöbələrinə çağırılma o əks effekt yarada bilərmi bu mitinqdə? Bəy, çox sağ olun. Oradan çox belə arzuladığım sual oldu. Burada hissə qapılmaq olmaz. Şuar xətrinə söz demək olmaz. Bəli, biz durub yalandan desək ki, zəng edilmiş bütün adamlar hansı polisə dedi, əcəb eləmişəm, mənim konstitusiyon hüququmdur, getmişəm və yeni gedəcəm, səhv etmişəm. Sözsüz ki, biz bu cəmiyyəti tanıyırıq. Çəkin adamlar da olub, qorxan adamlar da olub, danmağa çalışan adamlar da olub, bu ayrı məsələ. Amma mən sizə bizə söz deyim. 26 noyabr, yanvar mitinginə baxdınız mı, hökumət qərar verməyə bir tərəddüd edirdi. Son anda, günə qədər bəli, tərəddüd. O da nə? Məhz polisin məlumatına görə. Polis yuxarı məlumat verdi ki, əvvəlki effekt alınma. Bəli, qorxanlar çəkinən oldu, amma əksəriyyəti dirəndilər, dedilər getmişik, donmadılar, yenə getməyə hazırlaşırıq. Yəni, hökumətə dedilər ki, bu zənglər o saya təsir eləməyəcək. Yəni, ən azı oraya gedəndən çox adam gələcək. Bu bir məsələ. Amma digər tərəfdən bəli, bu obyektiv reallıqdır. Məsələn, hakimiyyətin repressiyası olmasaydı, İlham Əliyev hakimiyyətdə olmazdı axı. Bu fakt, obyektiv bir reallıqdır. Məhz hökumət indiyənə qədər ancaq polisin hesabına ayaqdır. Yəni, Azərbaycan hakimiyyətindən polisi çıxarsaq, onun 700 mini yap ordusu, bu qədər telekanalları, bu qədər mətbuatı, Ağsaqqallar Şurası, Qarasaqqallar Şurası, nə bilim, o gənclər təşkilatı, heç nəyə, o Qaraca Çoban deyir, o bir ala keçmə dəyməz, təxmin elə bir şey. Sıfır. Bir dənə real polis dəyənəyi, sümikran itlər, su şırnağı, rezin dəyənəklər, bunlar. Amma burada bir nə var? O da obyektiv bir şey. Hətta ölmüş cəmiyyətlərdə belə məlum olur ki, məsələn, Liviyadakı, Tunisdəki hadisələri götürür. Yəni, heç bir belə repressiya zadı olmadı, belə bir polis rejimində birdən bir partlayış oldu, getdi. Yəni, bu məsələnin bir həllidir. Və yaxud o vaxt Suharto rejiminə qarşı İndoneziyada baş verənləri xatırladaq. Belə şeylər çox olubdur. Bu bir ehtimal, bu bütün despotların başını üstə bir Damokl qılıncı kimi asılıb qalıbdır. Bu amma elə bir şeydir, onu görmək olmur, planlaşdırmaq olmur, o bu gün də baş verə bilər, 15 il sonra da baş verə bilər. Bu bir variant. Amma bu deyirəm bir Damokl qılıncı kimi İlham Əliyevin başını üstə asılıb. Bir də bu həm də bir elmdir, cəmiyyətşünaslıq, politologiya, sosiologiya elmidir. Yəni İlham Əliyev açıq özü bəyan edib ki, bu Azərbaycan müxalifətini və cəmiyyətini məhv eləməsi. Ram edib, məsələn, Türkmenistan'a çevirməsi. Bu onu göstərir ki, bu illər göstərdi ki, İlham Əliyev o boyda polis idarəsindən, gizli xəfiyyəsindən, nə bilim, o cəza dəstələrindən, banda dəstələrindən, o qoçu dəstələrindən, şillə vuranlarından belə və doğrudan da xeyli sındırdıqları, qorxduqları adamlar da olub. Bu fakt. Amma bu vətəndaş cəmiyyətini, müxalifəti sustura bilmədi. Və biz də hesablayırıq ki, bax, zaman bizim xeyrimizə işləyir. İlham Əliyev xeyrinə işləyir. İlham Əliyev ən güclü vaxtında, kart blanş aldığı vaxtda, məsələn, 2003-cü ildə hakimiyyəti qəsb eləyəndə nətər idi də, yəni bunun düzdür, seçkilər total şəkildə saxtalaşdırdı, neft kontraktı təzəcə işə başlayıbdı,
bunun da gənc, ingilis dilli, qərb yönlü bir lider imici var. Hamı da qərblə gözlükəli bir gözlüklə bir tövsiyələr veriblər, bunlardan da söz alıblar ona görə. Amma İlham Əliyev məhz onda elə hakimiyyətə gələn gündən müxalifəti məhv eləməyə başladı. Bu da düşünülmüş bir siyasət idi. İndi özünün ağlına gəlmişdi, Ramiz Mehdiyev demişdi, Moskva demişdi, demiş ki, hələ ki təzəsən, hələ ki sənə qarşı bax bu tənqidlər yönəlməyib, dünya hələ oyanmayıb, sən hələ belə təzə vaxtında bu məsələni indən çürüdüyünək, sonra sənin çox baş ağrısı olur. Və İlham Əliyev də girişdi bu işə, ta özü 2005-ci il 26 noyabr hadisələrindən sonra özü çıxdı televizorda dedi ki, da bitdi, müxalifət olmayacaq. Və orada tapşırıq verdik və bizim əlimizdə konkret məlumatlar var. MT-nə, güc strukturlarına, Daxili İşlər Nazirinə, prokurorluğa tapşırıq vermişdi ki, bütün vasitələrə sizə icazə verirəm, hamısı doğrudur, şərriyin, döyün, qorxudun, alın, amma müxalifətin məhvidir. Alınma. Mən də deyirəm ki, bundan sonra heç cür mümkündür. Hətta, bax, indi insanların rəğbət bəslədiyi müxalifət liderləri var da, nəzəri cəhətdən hətta onlar bugündən silahı yerə qoysalar. Hətta nəinki silahı yerə qoysalar, İlham Əliyev tərəfinə keçsələr belə xeyri yoxdur. Bu prosesin qabağını almaq mümkün olmayacaq. Sadəcə olaraq, bəli, situasiya aydındır. Bizim cəmiyyət istədiyimiz şəkildə ayağa qalxsa, məsələn, bir dəfə razılaşdırmamış aksiya 100 min, 80 min, 120 min adam çıxsa, o proses tez bir zamanda sona çatacaq. Bizi Venezuela ilə müqayisə eləməyə ehtiyac yoxdur. Biz Azərbaycanda görmüş hakimiyyət dəyişikliklər necə baş verir? Biz polisin ovqatında bilirik, güc strukturlarında, cəmaatında. Bu an məsələsidir. Bu hər an baş verə bilər. Ona görə mən belə deyək də, bihudə yerə vaxtını İlham Əliyev sərf eləməsin, gücün sərf eləməsin. Onun üçün də yaxşı olar, bizim üçün də yaxşı olar, Azərbaycan üçün yaxşı olar ən əsası. Bu, dedim, dəyişikliklərin önünə açmaq lazımdır, məxməri dəyişikliklərə başlamaq lazımdır və bu prosesin qabağını almaq mümkün olmayacaq və bütün izləyicilərə deyirəm, tam əminəm, daha uzaq perspektivdə yox. O sosial patlayış idi ki, onu biz görə bilmərik, prognozlaşdıra bilmərik. Bu, çox da uzaqda olmayan, yaxın gələcəkdə baş verəcək, hamımız da görəcək. Yetər ki, vətəndaş cəmiyyəti, vətəndaşlarımız bu prosesdə özlərinə güvən hiss eləsinlər, öz rolunu görsünlər, özlərini orada görsünlər. Bilməlidirlər ki, bu iş hər bir kəsindir, bunun üçün xüsus adamlar yoxdur. Bəlkə bir də axırıncı qutarım, mən biləm ki, sualları vaxt saxlamaq lazımdır. Mən dəfələrlə demişəm, Azərbaycan cəmiyyətində çox pis bir, belə deyək də, düşüncə var. Hamı, əksəriyyət bu rejimin getməsini istəyir, bir an öncə getməsini istəyir və xalqın etimad göstərəcəyi hakimiyyətin qurulmasını. Hətta bax, bu müxalifət liderlərinə simpatiyası var, onların gəlməsini istəyir. Amma maalesef ki, bax, o insanların çoxu düşünür ki, ölkədə dəyişiklik eləməli insanlar xüsusi bir insanlardır. Onlar anadan belə doğulub, ya bunlara belə bir vəzifə tapılıbdır. Bu adamlar eləməlidir. Orada məsələn, Əli Kərimin, Arif Hacı, nəsə xüsusi bir qoşunları var. Bunlar, bax, buna görə maaş alır, tapşırıq alırlar. Bunlar Azərbaycanı gözəlləşdirməlidir və biz də yaxşı yaşamalıdır. Amma indi hiss olunur ki, son proseslərdə, bax, vətəndaşlar bilir ki, biz də orada olmalıyıq. Biz orada olanda olacaq. Bax, bu proses gedir, İlham Əliyev də vahimiyyə salan həmin prosesdir. Təşəkkür edirəm. Əzizləyicilər, çox minnətdarım diqqətiniz üçün, çox sayda Tofiq bəy. Hazırda izləyicilərimiz var, şərhlər də, suallar da yazırlar və mən sizin bir axırıncı sözə replika olaraq onu deyim ki, o qabaq idi ki, insanlar deyirdilər ki, tutaq ki, liderlər düşünsün, daşınsın, bir çarə tapsınlar. Mən sizə əmin edeyim ki, Tofiq bəy hər gün Azərbaycanın dörd bir yanından, Rəzad Azərbaycanın xaricindən sonsuz sayda insanlar mənə mesajlar yazırlar, çıxış yolları qoyurlar, siyasi konsepsiyalar qoyurlar, fikirlərini deyirlər. Bəziləri tənqidə davam gətirməyən fikirlər deyir, amma bu hadisə özü çox maraqlıdır ki, nəhayət Azərbaycanlılar siyasətlə maraqlanır, yəni daxili siyasətlə. Biz bu vaxta qədər nə görmüşdük? Adətən bizi artıq zarafat mövzusuna dönmüşdük ki, Azərbaycan insanları xarici məsələlər üzrə ekspertə dönüb. Ancaq Türkiyəni müzakirə edərdik, Libyanı, Suriyanı, nə bilim, hətta Amerikanı müzakirə edirdik, amma daxili siyasətdən heç kim danışmazdı. Amma çox əlamətlər bir hadisədir. Hal-hazırda insanlar daxili siyasətlə bağlı öz
bilikləri, bacarıqları, intellektlər səviyyəsində mühakimələr irəli sürür, təkliflər verir, suallar qoyur və bu əslində yeni bir işarədir, hakimiyyətin də qiymətləndirilməsi vacib olan məqamdır ki, bu cür cəmiyyətlə, o kobud yolla, zor göstərməklə davranmaq hər kəsə problem yarada bilər. Tofiq bəy, mən istərdim ki, bu xof məsələsinə bir daha qayıdaq. Sabah əzizləyicilər, bu mövzunu biz ayrıca müzakirə edəcəyik. İndidən anons edirəm. Sabah saat 10-da bu polis zəngləri cəmiyyətə necə təsir etdi? Bu barədə mümkünsə, bax, WhatsApp nömrəmizdə olacaq. Zəng edib siz də öz fikirlərinizi deyərsiniz. Hələlik mən Tofiq bəydən həm siyasətçi, həm ekspert kimi bir məsələni dəqiqləşdirim. Yeri gəlmişən Tofiq bəy, mən sizə sual verəndə burada çox sayda şərhlər yazıldı ki, bəli, polis mənim özümə də zəng eləyib, amma daha da məni hiddətləndirib. Gələn mitingə nəyin ki, özüm 15 başqa insanla gedəcəm, dostlarımla gedəcəm. Və bu şərhləri yazanlar çox sayılıdır YouTube-da, Facebook-da. Əksəriyyətini də heç biz tanımırıq. Yəni, sırf xalqımızın insanlardır. Yəni, ortada olan siyasi aktivistlər deyil. Mən təşəkkür edirəm onların hamısına. Tofiq bəy, sizə sizin analizləriniz və öyrəndiyiniz adamlar nə deyir? O polis bölmələrində bu insanlara bizim o təsəvvürümüzdə olan işgəncələr, fiziki işgəncələr, ağır təhdidlər olubmu, həbslər olubmu sıravi insanlar tərəfindən? Yoxsa elə çalışıblar ki, xof yaratsınlar. İnsanlarda da belə deyək də, sözlə onlara psixoloji təsir göstərsinlər. Bunu ona görə soruşmaq istəyirəm ki, bu təhlükə nə qədər qorxulasıdır bu polis zəngi, polisə çağırmaq. Bu sualınızdan da çox məmnun oldum deyəcəm. Xof məsələsinə gələndə bilin ki, bu dəqiqə ən çox xof keçirən İlham Əliyevdir. Yer gəlmiş indi. İmkan olanda mənə imkan yaradarsınız. Bu gün o gənclər gününlə bağlı görüş keçirir. Sualınız var bu gün İlham Əliyevin gənclərlə görüş olub. O qalsın. İndi siz dediyiniz suala birbaşa cavab verin. Deməli, biz dedik də bu necə baş veribdir? Mobil operatorlar həmin gün məhsul stadionunda olmuş adamların hamısını siyasını çağırıb, çıxardıbdır və aidəti üzrə rayon polis bölmələrinə paylanıbdır. Respublika üçün. Amma çox maraqlı bir məsələ var. Biz illərdir deyirik ki, polisdə çox vicdanlı insanlar var. Sadəcə olaraq əmr insanları da biz nə tərdir? Bax, biz mitingdə dəfələrlə görmüşük. Məsələn, komandir əmr edir, bunlar da gəlirlər əlinlərində, nəmdə bu, robokop geyim, rezin dəyənək, qalxan, şilim, dəbilqə. Məsələn, əmr verirlər ki, vurun. Baxırsan, məsələn, tutaq ki, 30 nəfər götürülür, onlardan 4-5-i sanki bu Xocalı qatillərini çırpılır. Belə imkan. Baxırsan, nəmin, bir qismi yalan belə də biraz elə, bir qismi də eləcə orada belə baş qatır. Baxırsan, yaxınlaşıq qulağına pısındır ki, sən can şəkildə vurmaq sən, var axaylar. O polis əndə kimdir, kimsə öyle bunları Marsdan gətirmirlər ki, bu da gedir evə qonşusu var, bəlkə də qardaşı siyasətçidir, müxalifətçidir, ona görə deyirəm. İndi də el olur. Bəli, mən sizə onu dedim ki, mənə nə qədər adam yazıb, canlı səs yazıları göndərir, yəni hamıya göndərirlər. Bax, düzdür. Həmin cürdə polislər davranıb, o elə var da ki, məsələn, o heç nə, özünü sırf hakimiyyətin qahmarçısı kimi hiss edir. Elə bilir ki, məsələn, zopanı nə qədər bərk vursa, onun rütbəsində ulduzun biri artacaq, o xəttin biri artacaq, maaş artacaq, eləsilər var. Amma çoxlu sayda adamlar var, onlara quş qoymaq üçün lazımdır, rəhbərliyə göstərmək üçün, çağırmaq. Adamlar var, mənə deyiblər, bax, söz yerinə çəkir. Bugün özdə bu profilimi siz dediniz də mənim sındırıblar, istifadə edə bilmərəm, təzəsini açdım, onu da sındır. Qanının qara vaxtında bir, neçə nəfər zəng eləyib, neçə nəfərdən də bir neçə nəfər zəng eləyib ki, polis dairəsində çağırlar, bizi görüşlər, ləhvə danışdılar, dedilər, düz eləyirsiniz bunlara, Allah lənət eləsin. Belə danışanlar da olubdur. Amma indi adam rəisinə göstərir ki, bunu zəng eləmişəm, adam da gəlib, danışmışam. Xuari gözəl, hə, təpindim, qışqırdım, qorxudum, sözü deyibdir, belələri də var. Ümumən, yəni bu xof keçmədi. Lağlağa birinə çevrildi, bu dəqiqə internetdə, YouTube-da o telefon dolanışlar, əllər, ləkvələr, neçə cür variantlar var, biri doluyor, biri heç dolamamaq fikri yoxdur. Ciddi-ciddi danışır, amma baxırsan ki, polisi geri çəkməyə məcbur. Bir maraqlı məqam var. Burada bir maraqlı məqam var. Gəlin razılaşaq ki, insanların çoxu gələn zəngi avtomatik yaza bilmir axı. Bu
Bizlərin içində təhqiq olan hadisələrdir. Nə qədər gülməli hadisələr olur, nə qədər maraqlı hadisələr olur. Sözsüz ki, və yaxud bəlkə də var, adam qorxur, indi səsi gedir, sonra polis bundan heyf çıxa bilər. Bəli, o xofu yarada bilmədi. Xofu o qorxanlar üçün yaratdı, amma o oyanmış xalq, cəsur xalq, belə xırda şeylərlə qorxan deyil. Necə ki, 20 yanvar hadisəsindən sonra cəmaat tankın üstə dırmış. Yəni, tank qorxutmayandan sonra bir polis zəngi adamı qorxuda bilmək. Yetər ki, adam gördüyü işin vacibliyinə inansın, özün orada rolunu görsün. Ondan sonra o adamın qabağını heç nə kəsə bilməz, heç nə kəsə bilməz. Doğrudur. Tox bəy, məndə olan məlumata görə polisə çağırılanların bəzilərindən problemləri soruşur ki, çətinliyin nədir, nədən narazısan, nə problemin var? Bu nədir? Bu polis öz əməlin maskirovka eləmək üçün bu sözləri deyir. Yoxsa hakimiyyət doğrudan mı istəyir ki, öyrənsin insanlar nədən narazıdır? Hansı problemləri var? Hökumət insanların nədən narazı olduğunu yaxşıca bilir. Heç onun üçün bir xüsusi rəis ki, müşahidə aparmaq ehtiyacı yoxdur. Hökumət bilir ki, hamının çörəyini kəsir, oğuruyur, ofşorlara daşıyır. Azad biznes mühiti yoxdur. Ümumiyyətlə, heç bir yerdə qanun işləməyəndə haq nədən razı olar? Hökumət onu bilir. Heç zərrə qədər onu düşünməyə, daşınmağa ehtiyacı yoxdur hökumət. Bu məsələn isə də, mən inanmıram ki, hökumət oradan tapşırıq versin ki, belə də, çünki hökumətin tapşırığı burada bir mənalıdır. İnsanları qorxutmaq, çəkindirmək. Amma mən dedim, həmin məsələ ilə bağlıdır. Çünki birincisi, adamlar, polislər də pis vəziyyətdə qalır. Məlum oldu ki, onlar 2-3-dən artıq bəhanə fikirləşə bilmir. Hamısına deyirlər ki, telefonunuz nə, hansı hadisə ilə bağlı bir gəlin söhbət edək. Başqa nə desinlər? Yəni, elə bir şey düşünür, tapaq da olur. Və indi adam məcburdur, gətirib bunu ora, indi nə desin, hansı cinayətdən darsın. İndi mən dedim səbəbdən ola bilər, adam istəmir ki, qorxsun, bu da bəlkə o polis də istəyir ki, bu adamlar meydanda daha çox olsun, çünki bizi tutanda da deyirlər ki, kənarda dəhlizə zaten deyirlər ki, biz istəyirik biraz çox olasınız, biz də rahatça qaçmağa məcbur olaq və rəislərə də izah edək ki, çox uca qaçdıq da biz güc tətbiq edə bilmək. Mən də elə ola bilər, yəni hamısının olmayıbdır, bir qismi ilə belə ola bilər. Çünki bu tapşırıq ona görə verilmişdir, çağır insanların gözünü qorxudur. Çünki hökumət indiyənə qədər inanırdı ki, insanlara polisdən zəng eləyəndə, çünki Azərbaycan polisi Hacı Məhmədov polisidir, Ramil Yusubov polisidir. İnsanlar oradan yaxşı bir şey gözləmir. Polisi görəndə 20 milimetrlər. Fikirləşir ki, bir zəng insanları qorxudacaq. Bax, o cür insanlar da mən hiss edirəm ki, sadəcə o daxili keyfiyyətlərindən irəli gələrək, bir halda ki, adamı çağırırlar, məsələn, tutaq ki, harada Xətai rayonuna çağırıbdır, məsələn, adam qeydiyyatı oradadır, özü yaşır Binə qəsəbəsində tutaq ki, o qədər elə var ki. Doğru. Bu qədər yol gəlib, adam indi deyir, salam, belə xoş gəlir, bəlkə çay da verir, kofi də verir, nəysə. Əsas odur ki, o xof məsələsi alınmadı, əksinə bu xof hökumətin özünə daha çox sirayət edilir. Doğrudur, elə izləyicilərdən biri bəy yazdı ki, siz danışa-danışa ki, mən bir polisə sual verdim ki, məni tanıyan polisə, mitingdə qarşılaşsaq nə eləyərsən? Dedi ki, xəcalət çəkərdim. Belə polislərimiz də var. İzləyicilərimiz yazıb bunu. Bu qəbildən çoxlu belə şərhlər yazdım. Təşəkkür edirəm, əziz izləyicilər. Lütfən paylaşın yayımı və yeni YouTube kanalımızı da öz dostlarınıza tanıdın. Bizim canlı yayım ənənəvi izlədiyiniz YouTube kanalına yox, başqasından yayımlanır. Onun tanınması üçün bizə köməyiniz lazımdır. Tofiq bəy, mən bu miting mövzusu ilə bağlı bir məsələni də soruşmalıyam sizdən. Bu bir neçə gündür biz müzakirə edirik bunu. Zahid Orucun Yeni Müsavat qəzetində çıxan yazısı. Açığı Azərbaycanı tanımayan, bilməyən insan o yazısını oxusaydı, bir anlıq, belə deyim də, şoka düşərdi ki, nə baş verir bu ölkədə, deyəsən, ölkə barıt çərlərin üstündədir. Yəni, Zahid Orucun o həyəcanı, mən həm də hökumətin, hakimiyyətin həyəcanı kimi başa düşdüm, qorxusu, təlaşı kimi başa düşdüm. Açıq şəkildə adam deyir ki, növbəti mitingə müxalifət 50 min insanı çıxaracaq idi və onunla dövlət obyektlərin zəbt edib Azərbaycanı Tunisə çevirəcəkdir. Burada bir maraqlı sual yaranır, Tövbək bəy. Yaxşı olardı ki, Zahid Oruc özü qatırlardı bizim bu verilişlərə, Tofiq bəylə debat edərdi, bizim suallarımızı qarşıda cavablayardı və yer gəlmişkən
O şansları yenə də var. İstənilən vaxtı Yapon hakimiyyətin hər bir üzvün normal danışa bilən üzvün mən dəvət edirəm gəlsinlər burada müzakirələrdə iştirak etsinlər. Deməli Tofiq bəy, aprel ayında bunlar İlham Əliyevə 85% səs yazıblar və hər zaman da deyirlər ki, xalqla hökumət arasında sıx bağlar var, vəhdət var. Niyə görə özlərinin bəyan etdiyi 2800 insanın, bizim və müstəqil ekspertlərin dediyi 20 minlik insanın toplaşması bunları bu şəkildə panikaya saldı? Hətta lap 50 min olsun, 85 min, 80, üzr istəyirəm, 85% cəmiyyətin ehtimadını qazanan rəhbər 50 min insanın ehtirazından niyə bu şəkildə qorxmalıdır? O 0-dan 1000-də 5% edir, yəni belə, yəni. Bəli, biz doğru danışdığımıza əminik və özümüzə inandıq. Zahid Oruç kimdir, onu kimlər kimdir, boş verin, bəli, amma o yazıda siz deyən kimi çox ciddi məsələ var. Məsələ nədir? O qibleyi aləm ifadəsi var ha. Bütün avtoritar ölkələrdə bax deyirlər ki, həmişə krallara da deyirlər, siz yeksiz də dünyada, sizin də şahlar şahı, şahənşah. Allahın kölgəsi. Qısa, Allahın kölgəsi deyir. Afrikanın banan ölkələri var da, indi orada da elə deyirik, daha orada da banan ölkələri qalmıyor. Hamısı normal belə yavaş-yavaş gedirlər. O qəbilə başçılarına da deyirlər ki, siz dünyada yeksiz də sizin tayınız bərabəriniz yoxdur. Ümumiyyətlə, bütün avtoritar ölkələrdə, bax, Türkmənistanda, mən ona Türkmən başı 2 deyək, də bu, Berdu Mühəmmədov var. Ona yaxşı bir tıltılı var, Tofiq bəy, arxadayaq, xalqın arxadayaq. Ah, sağ ol, arxada. Bəy, orada bax, onun zahid oruçları nə deyir? Deyir ki, bax, Buş ona həsəd aparır, yəni Makron ondan qorxur, Avropa ondan çəkinir. Biz xoşbəxtik ki, bizim belə bir liderimiz var. Adam faktik olaraq debildir və Türkmən xalqını ələ salır, təqdir edir, təqdir edir. Üzr istəyirəm, çox-çox üzr istəyirəm, amma indi mən bu cür... Əqli problemləri olan adamlara belə demək doğrudur, amma bir reallıq var. Kənddə kəsəkdə çox görmüşük, nəmin bazarlarda zaten baxsan bir əqli problemi olan adamlar olur və bəzi yaramaz adamlar baxsan onları ələ salırlar, oynadırlar. Bax, belə bir aşı, bax, Türkmən başı, ikinci Türkmən başı o arxadaya. Türkmən xalqına elə davranır və orada da rahatça deyirlər ki, siz dünyanın bir nömrəli siyasətçisiniz. Buş da, Makron da, Putin də hamı sənə həsəd aparır və xalq səni möhkəm sevir. Eyni şey də burada baş verir. Necə sevə bilər? Sevən adam, mən yenə deyirəm, bax, mənətik elmi nə deyir bəy? Mən bu dəqiqə iki foto nümayiş etdirim. Bax, bir fotoda göstərim ki, mən qısa qol köynəkliyəm, əyəxlərimdə şəpşər, şortikdə. Bir də var bir başqa bir şəkilim, məsələn, qulaqlı papaq, qalın kürk, ayağımda isti çəymə. İndi baxanlar nətər müəyyənləşdirir, mən hansı şəkilim nə var çəkilim? Aydın olacaq ki, bu istidə çəkilim o qışda, məntiq onu deyir. Məsələn, mən ölkə prezidenti olam, avtoritar ölkə prezidenti olam, bax İlham Əliyevin despot olam və biləm ki, ölkə əhalisi indi anlamadığından hər hansı səbəbdən 85% məni dəstəkləyir. 50 min çıxmır, 150 min çıxsın. Qoy çıxsın, 150 min onu dəstəkləyəcək. 7 milyon yarım da məni dəstəkləyəcək. Nə dəyişən bilər? Mən də deyirəm, məntiq onu göstərir ki, burada da çaşmaq, görüm kim nə deyir. Elementar məntiq onu deyir ki, onlar qorxurlar. Əməlli başlı qorxuya düşürlər. Və mən başqa bir misal deyim bəy. Bax, bizim Qarabağ futbol klubu var da, ölkəmizin bir nömrəli takımı. Bir var, zirəklə oynuyor. Zirəklə oynuyor. Bir var, Qarabağ zirəklə oynuyor. Sumqayla oynuyor. Bir də var, məsələn, Bavari ilə oynayan, yəni də Milanla oynayan, Atletika ilə oynayan. Biz heç əlimizdə heç bir məlumatımız yoxdur ki, kassada nə qədər bilet satılır. Heç maraqlanmamışıq, geri soruşmamışıq. Amma evdə oturur, amma futbolla maraqlanan adam kimi hansında stadionda anşlaq olacağını düşünə bilərik? Təbii. Təbii ki, bəli, əgər Atletika ilə oynayanca orada anşlaq olacaq. Həmin məntiqlə də rahatça görür o cəmiyyətin avhavasından ki, bu miting danışlaq olacaq. O görür. Çünki
Atletika gələn püş qatma düşən gündən, yəni bax o Çempionlar Liqasının püş qatma düşən kimi hamı Atletika gözdür, satış nə babacaq, hamı ona hazırlaşır. Və yenə deyirəm, heç o rəsmi məlumatı almadan, o bilet satışından tutaq ki, bir hansısa məlumat var, oraya girəsən, neçəsi satır, neçəsi qalmır. O cəmiyyətdəki futbol sevərləri müzakirəsindən bilirsən ki, orada artıq ajiotaj var. O mitin deyiləcəkdir. Zahid Oruç o ağlından onu dərk etməyə bilməzdi. Bəli, onlar görürdü ki, anşlar var. Adam indi həmin yazıda bilsəm neyidir? Hökumətə qanunsuz əməllər törədərək müxalifətin bu dirçəlisinin qabağını almağa çağırır. Qanunsuz əməllər, nə bilim orada hökumətdəki o saxta müxalifətə yardım eləmək, pulla, parayla, başqa şeylərlə adam gör nəyin narahatıdır. Ona görə deyirəm, elə Zahid Orucun bu yazısında onu təsdiq edir ki, İlham Əliyev dərin xof içində idi və yenə də o xof qalır. O xof qalmasaydı, o rahatça o mitingə icazə verərdi. Ona görə özümüzü dağa daşa salmayaq. Biz nə etdiyimizi və vəziyyətin necə olduğunu çox yaxşı bilirik. İlham Əliyev də çox yaxşı bilir. Ona görə qorxmayan oğlan deyir, buyurun gələn, nə qədər siz danışın. Siz 75 min tərəfdarınız var, mənim də 7 milyon yarım. Məhz neyin yəni? Tolq bəy, efirimizə zəng gəlib, onu qəbul edək, sualını işləyək, izləyicimizin rəyini işləyək. Əzizləyicilər, sizin də imkanınız var, mənim WhatsApp nömrəm artıq aktivdir. Zəng edib suallarınızı, fikirlərinizi deyə bilərsiniz. Alo, buyurun. Alo. Alo. Bəli, eşidirik, buyurun. Axşamınız xeyir olsun. Bəli, bəli, canlı efirimizin qonağı da Müsavat Partiyasının və Milli Şuranın funksioneri Tofiq Yağımlıdır. Buyurun, sözünüzü, fikrinizi deyin. Millətin psixologiyasında da dəyişiklik olmalıdır. O mənada ki, təsəvvür edin ki, bizdə də belə bir psixologiya yaranır ki, bir məmur, bir vəzifəli olan insan əgər işləri vəzifədən sui-istifadə eləmirsə, vicdanla işləyirsə, o adamın sadəcə adı olur ağılsız, adı olur frasiyyəsiz, adı olur ki, qabiliyyətsiz bir adam. Deyirlərkən ağlı olsaydı, özə də gün ağlayardı, nə bilim, çıxanç gedən sifat edilirdi ki, fikirə ətraf eylərdi deyə, özümə də deyirlər ki, sən də belə olmalı. Yəni, bir dəfə mən ailə gedir, bu dədə istəyirəm, əgər imkan varsa, üzüldüm etdim. Alo. İmkan var mı, yəni fikrimi edin? Buyurun bəy, mümkünsə qısa lütfən, çünki Tofiq bəy də gözlədir. Bir rayona gedirdim, bir rayon, öz rayonumuza gedirdim, digər bir rayonun vətəndaşının yolda bir yoldaş olduq. Bəli. Onların elə bir rayon başçısı təzə keçmişdi, əvvəlki başçısından söhbət düşdü, mən bir adamı tanıyırdım. Dedim ki, bəs nə tər adamdır, bilmək ki, sarın deyildi, pul giriydi, mən beləydi, rüşvət alırdı. Baxdım, qısaca bir sual verdim, dedim, əgər o adam rüşvət almasaydı, bu adam pul yığmasaydı, əvvəlində bildi. Yəni, vicdanla qurulmaq ötəcəkdi. Bir iki gün adam işdən çıxıb. Sizdən mən də və digərlər də buna ağlı adam deyəcəkdilər, yoxsa ağlısız adam. Fərasətdi, yoxsa fərasətdi, dedi, təbii ki, dedi ki, ağlı olun, bir saatında qurulmaq ötəcəkdir. Dedim, bizim evimizi yıxan budur. Bəli. Çünki biz qəbul edəmdik ki, bir məmur əlində səlahiyyəti olurlar, ondan düzgün istifadə eləsin və ona da bir işdən nə vaxtsa çıxarılanda və yalak işlə olurlar. Onda deyək ki, halal olsun, bu kişi kim istədi, qurum aşağı istədi, bir iqdan istədi. Bu millətin psixologiyasında bir qeyri-adilik var, bir səhvlik var. Yəni, mən fikrimi yayın gedib bildim. Təşəkkür edirəm. Sual vermədiniz, rəy bildirdiniz, qəbul edirəm rəyizi. İzləyicimiz bizdə bu rüşvətin Tofiq bəy mentalitetə az qara oturmasından şikayətlənir. Belə bir fikir bildirdim. Tofiq bəy, mən növbəti sualım var. İzləyicilərə də çox təşəkkür edirəm rəylərinə, fikir bildirmələrinə görə. Burada bəzi trollar yazır ki,
like qoymayın və yaxud da şərh yazmayın ki, yayım donur. Bunun heç bir əsası yoxdur, əziz izləyicilər. Yayımın getməsinə sizin şərhinizin, like qoymanızın heç bir problemi yoxdur. Yəni, təxribatlara uymağa ehtiyac yoxdur. Tovuq bəy, bugün İlham Əliyev gənclərlə görüşüb. O görüşlərlə bağlı xüsusi sualım var, amma bir şey deyim, belə bir məlumat dolaşır ki, hakimiyyət də mitinglərə hazırlaşır. Siz nə dərəcədə bunu real sayırsınız və mümkün sayırsınızmı ki, hökumət də siz deyən kimi meydanlara insanın yığsın, desin ki, bax, müxalifət. Sənin gücün o, mənim də gücüm bu. Mən az ehtimal eləyirəm. İki səbəbdən hökumət bunu eləmək istəməz. Ama her halde tam da istisna eləmirəm. Çünkü mən həmişə deyirəm ki, hökumətin addımlarında məntiq axtarmaq yersizdir. Bunlar impulsiv qərarlar qəbul edirlər. Yəni iş biraz gərginləşəndə. Niyə eləməməlidirlər? Birincisi, əgər ya miting keçirirsə də, deməli hökumət məcbur olacaq ki, əgər onunla sərbəst toplaşma azadlığının olduğunu göstərir və öz tərəfdarlarının olduğunu göstərirsə, ondan sonra müxalifətin mitinginə yer verməməyə onun belə deyək də heç bir haqqı qalmır. Heç bir haqqı qalmır. Bu bir. İkincisi də, ikinci rüsvayçılıq ondan ibarət olacaq. Axı görmüşük, İlham Əliyevin Sumqayıt'taki mitingi yadınızdadır. Sumqayıt'ta, İnsanların Şuşa zorla gəlir. Rayonlarında insanları Mən bir zorla. dəfə demişəm, baxın, bir tarixin ironiyasına bakın. Büdcə təşkilatının işçilərini, tələbələri mitingə gəlmədiyinə görə işdən çıxardılar, universitetdən qovurlar. Müxalifətinkilərsə mitingə gəldiyinə görə qovurlar. Büdcə təşkilatları tələbələri miting yerindən qaçmamağa üçün mühasirəyə alırlar, qoymurlar çıxsınlar. Müxalifətin mitingisə mühasirəyə alırlar ki, insanlar oraya gəlməsin, metrodan çıxandan mane yaradır. Bu Yaxşıdır, bir yaxşıdır. məsəkə yaranır. Mən çox istəyərəm ki, keçirsin. Və məlum olacaq, çünki indiki bax nələr ortaya çıxacaq, işdə necə məcbur edirlər, telefon danışıqları, gizli yazılar, o qədər biabırçılar çıxacaq ki ortaya. Ne inirsən elə cidanın çuvalda gizlətmək olmaz. Bizim yalanı bir iki adamın arasında danışmaq olar. Necə ki, seçki saxtakarı. Seçki saxtakarı bir var bunu dəcək. Xəttə Bəy, bir var seçki saxtakarını 5-10 nəfər MSK üzv eləsin. Buna Evet. möhkəm tapşırıq. Bir de var İlham Əliyev tərəfindən bu seçki saxtakarlığında 10 minlərlə adam iştirak edir. Bax, 5 mindən çox məntəqə, hərəsindən 5-6 nəfər. Bu qədər adamın içində olan yalanı necə gizlətmək olur? Mümkün değil. Mümkün deyil. Da məsələn, tutaq ki, onun, bu da eləcək. Bu qədər adamı məcburən ora gətirəcəksən. Bunun o qədər sözü söhbəti çıxacaq, səs yazıları, video yazıları, etirazlar, oradan gələndən sonra onları necə alqışlayan döyürlər, onların əvəzindən dinamiklər quraşdıracaqlar, güya ki, Ura deyirlər, İlham Əliyev deyirlər, Heydər Əliyev və Evet. qaçanları polis nə tərəf qabaqlayacaq, yaxşı məsələ olar, amma mən yenə deyirəm, heç bir halda sərf eləmir. Tovuq bəy, o məsəl necə deyir, pir bizim bir kəramətinə bələdir. Biz Allah. izləmişik, siz xatırladınız Sumqayıt'ta, Xaçmaz'da videolar var, əziz izləyicilər, girib baxa bilərsiniz ki, insanlar necə o qəfəsin sanki arxasından şir o təbiətə qaçarcasına qaçırlar. Və 20-ci sahədə 2008-ci ildə o zaman İlham Əliyev tam belə rahat bir seçki keçirirdi, müxalifət boykot eləmişdi. Hətta onda da Tofiq Bəmən reportyor kimi getmişdim 20-ci sahədə bir stadionda. Xeyli müğənniləri də gətirmişlər. Azərbaycanın ən populyar müğənniləri. Adamlar gəlib ora adın yazdırıb ildırım sürəti ilə oradan uzaqlaşırdılar. Sanki orada bir taun yayılırdı. İnsanlar baş götürüb qaçırdılar. Qoy etsinlər biz də baxaq. Problem deyil. Efirimizdə Üzüldüm. Ama yine söz yerini çekiyor. Ama müxalifətin o 20. sahədə sürücülük məktəbinin qabağındakı mitinginde avtobus marşrutlarını ləğv edirlər. Yadınıza gəlir mi? Bəli. Bütün vasitələr ora gedən o Azneft dairəsindən gəlirdi, sahil stansiyasından gəlirdi. Ama insanlar geldiler oraya haykırdılar. Yani bu bir bizim de kerametine belli. İlham Əliyev bir fiyasko istəyirsə buyursun eləsin. Eşidək izləyicimizi. Alo buyurun efirdəsiz. Bəli buyurun. Bəli buyurun. Akşamınız xeyir olsun. Aha eşidir Tofiq Bey sizi. Özünüz siyasette özel verir, siyasette kavramı
olan siyasətdən çəkildilər. Eşidirsiniz məni? Bəli, eşidirik. Buyurun, sualınızı verin. Ancaq bir müddət sonra siyasətdən çəkildilər. İndi xalqın ayaqlanmasından, xalqın coşkusundan istifadə edib yenidən siyasətə qayıtmaq istəyən bu can ölü siyasətçilərin haqqında fikirlər bilməsiyyəni Tofiq bəy ki, bu siyasətçilər görsən ki, bəlkə jurnalistlərin özü çağırırlar ki, gəlin məndən müsahibə alın ki, mən də varam. Amma bu adamlar vaxtı ilə siyasətdə olur, sonra biznesə qoşulub siyasətdən uzaqlaşıblar. Amma xalq ayağa qalxan kimi, xalqın xəyalını hiss edən kimi bu ölülər canlanmağa başladılar. Bu siyasətçilər haqqında Tofiq bəy fikirli bilmək. Oldu, çox sağ olun, təşəkkür edirəm. Eşidə bildiniz də sualı yəqin. Hə, bax elə bu dostumuzun zəngini çox rahat eşitdim. Bundan qabaqını nə danışdığını anlaya bilmədim. Yəni eşitmək baxımından efirdən. Bəy, çox sağ olun suala görə. Məsələ belədir. Əlbəttə ki, elə bir norma qadağa yoxdur ki, insan nə varsa siyasətlə fəal məşğul olur ki, sonra gedib məsələn dincəlib, sonradan gəlib. Bu onun haqqıdır. Eyb yox. Yəni burada bir qanun pozuntusu yox. Bir də var axı. İnsanlar görür axı, görür ki, bax kim bu neçə ildir, bütün hər şeyə rağmən, bütün represiyalar, baskılar, işgəncələr, təhqirlər, ölüm, itim baxmadan gedir. Bir də gedib neçə il istirahət edib, gəlib və düşünüb ki, aha vəziyyət yaxşıdır, gəlib. Buyurun bəy, buyurun. Mən də onu deyirəm ki, bizim o insanlara danışmağı qadağan eləmək imkanımız yox. Əlbəttə onlar bizə qarşı nəsə desə, biz də cavabını verəcək ki, elə deyil, belədir. Bu ayrı məsələ. Mən də insanlarımızın bir inanıram ki, onların dərrakəsi, düşüncəsi, müşahidəsi kifayət edəcək. Bir qism aldana bilər, amma o qədər də yox. Əgər biz kimin yalancı, kimin doğru, kimin fırıldaq, kimin dürüst olduğunu seçə bilmiriksə də onda ümumiyyət heç nə seçə bilmərik. Heç azad və ədalətli seçkilərdə də gedib layiqli namizədə səs verə bilmərik. Bir qisim insanlar aldana bilər və yaxud məqsədyönlü şəkildə aldana bilər. Amma ümumən, mən istəyirəm xalq ayaqda olsun, o həqiqət nazirlər üzülməz məsələsi var. Bu cür adamlar, bəli, real müxalifətin tərəfdarı ola biləcək adamların bir qismini aldadıb başqa tərəfə çəkə bilərlər. Amma heç bir nəticə əldə edə bilməzlər. Azacıq mane ola bilərlər. Amma neyə? Siyasət belədir. Bax, yalan adama böhtan atırlar, təhqir edirlər, yalandan cinayət işi də qaldırırlar, ağzına gələni deyirlər. Baxın, ölkə başçısının vəzifəsini icra edən İlham Əliyev. Hər çıxışında ünsürlər, həm AXCP müsahibə. Tələsməyək, onunla bağlı ayrıca sual var. İndi biz deyək, deyirlər, ondan əlbəttə ki, və mən də tərəfdarlarımıza müraciət edirəm ki, ayıq olun. Bütün tarix hamımızın gözümüzün qarşısındadır. Kimin hansı dönəmdə nə cür hərəkət elədiyi də gözünüzün qarşısındadır və mən əminəm ki, xalqımız, tərəfdarlarımız, vətəndaşlarımız, siyasətə qoşulan insanlarımız tükü-tükdən seçmək yox, ağı qaradan seçməyə bacaracaqlar. Yəni burada o qədər kontrast var ki, kontrast, bir mənalı, bir var ki, bax, belə rəng narıncıdan qırmızıya keçir, orada seçim eləmək çətindir, bir də var ağ qara. Ona görə mən, əgər insanlar siyasətə qarışıbsa da, deməli orada artıq hər şey yerində, narahat olun. Doğru. Xəttə izləyicimiz var, mən indi ona söz verəcəm. Tofiq bəy, siz çox yaxşı bir məqama toxundunuz, mən də bir kəlmə deyim. Əziz izləyicilər, siyasət doğrudan da ciddi məsələdir və Tofiq bəy yaxşı dedi ki, siyasətə qoşulmuşsa, hazır belə nimçədə ehkamları, fikirləri qəbul etməkdən çəkinin. Məsuliyyətli olmaq lazımdır. Yəni, bir qərar verəndə baxmaq lazımdır ki, araşdırmaq lazımdır. Biraz zihnimizə əziyyət verməliyik ki, görək, bu insan bu sözü deyir, dünən necə idi, istirahət günü necə idi, bir ardıcıllığı var, yoxsa elə İngiliz bayrağı kimi külək hat tərəfdən əsli o tərəfə dönür. Ona görə siyasətin elə başqa sənətlərdən incəliyi,
üstünlüyü və fərqi də ondan ibarətdir ki, burada gərək insan ardıcıllığı qorusun, məntiqli olsun, təfəkkürünə biraz yük salsın. O barədə kim sadəlövh olub özün də aldadacaqsa, xəyal qırıqlığına düşəcəksə, burada günah heç kimin üzərinə düşmür, həmin insanın özünə düşür. Çünki nə Tofiq bəyin, nə başqasının, hansısa bir liderin imkanı yoxdur ki, gəlir hər bir insanı bir-bir tutub nəyisə başa salsın. Biz insanıqsa... Bir qısa əlavə, bir qısa əlavə. Buyurun. Vəziyyət elə deyir ki, birdən siyasi liderlər, o söz deyənləri elə qutudan çıxardırlar, hamı belə yaxşı bəlağətli danışır, adam da çaş-baş qalır. Axı onların o siyasi bioqrafiyası sizin gözünüzün önündə olub, hərəkətləri danışır. Ona görə niyə çətinlik çəkməlisiniz ki? Doğru. Mən ad çəkmirəm. Doğru. Alo. Axşamınız xeyir olsun. Buyurun, efirdəsiniz. Salam, salam, salam. Bugün Qarabağ haqqında nələr baş verir, o haqda məlumat verərdi. Məsəl üçün, oxuyuruq ki, haradasa da mart ayında qanunları beşi qaytarılacaqdı, sonra ikisi qaytarılacaqdı. Haradasa deyirlər ki, iyun ayında bu hadisələr baş verəcəkdi. Gəl deyirlər ki, Amerikadan zəng elədilər, İlhamla danışdılar, sonra Paşinyanla danışdılar, məsələlər müzakirə olunur. Bax, burada nə məsələlər müzakirə olunur, necə həll olunacaqdır, bu pərdə, bu siqnətin arxasında nələr var, çox xahiş edirəm, çox xahiş edirəm bu haqda halda məlumat versin. Təşəkkür edirəm xanım, çox sağ olun. Əzizləyicilər, sizin hər bir sualınız bizim üçün təkrar edən qiymətlidir, amma çalışaq ki, bu zəngdən sonra mövzu ilə bağlı danışaq, bugünkü Azərbaycandakı miting və s. məsələ, amma Qarabağ məsələsidir, Tofiq bəy də bizim qazimizdir, mütləq bu məsələyə istərdim ki, Tofiq bəy cavab versin. Tofiq bəy, sualı normal işlə bildinizmi siz və izləyicilər? Bəli, bəli, bəli. Buyurun, mümkünsə fikirlərinizdir. Hörmətli xanıma dərin təşəkkürlərimi bildirirəm suala görə. Bu məsələ mənim üçün aksiyondur. Bu rejim Qarabağ problemini həll edəməyəcək. %100. Bu aksiyomdur və əgər bir bircə faiz yanlışlıq olsaydı, bu 25 ildə Qarabağ məsələsində bir qarış irəliləyiş olar. Bu belə. Amma, bəli, indiki rejim hakimiyyəti dövründə Qarabağla bağlı hansısa ciddi addımlar atıla bilər. Yəni, Azərbaycan hansısa razılaşmaya imza ata bilər. Bir rayon qayıdır, iki rayon qayıdır, illərdir belə deyirlər. Özlər adətən bu söhbətləri ölkədə bir vətəndaş fəallığı ortaya çıxanda, meydana gələndə atırlar ki, aha, iki rayon qayıdır, üç rayon qayıdır. Amma mən sizə bir şeyi adıma əmin olduğum kimi əminliklə deyirəm. İlham Əliyev hakimiyyəti dövründə istənilən razılaşma, işğal olmuş torpaqlarla, Azərbaycan tərəfi üçün rüsvayçı təslimçilik haqqı olacaq. Çünki İlham Əliyev iqtidarının dünya səviyyəsində mövqeyi elə deyil ki, elə deyil ki, Azərbaycanın mövqelərini müdafiə elə bilsin, şərt qoysun, tələb eləsin. Çünki qanuni seçilmir. Dünyanın ən məşhur korrupsiyonerlərindən biridir. Ən məşhur repressiyaçılarından biridir. Öz ölkə əhalisinə divan tutur. Ona görə onun orada söz demək imkanı yoxdur. Və onun bax, bu imkansızlığından istifadə edərək, bilərək ki, o etiraz eləməyə haqqı yoxdur. Məsələn, Putin, misal üçün də belə vəziyyət dəyişək Putinə sərf eləyək ki, artıq Qarabağ məsələsində bu vədi gəlçək də son qoymalıdır. Bir razılaşma olmalıdır və bər başdan deyirəm ki, dünya bəşəriyyət hələ o vəziyyətdə deyil ki, Azərbaycanın hansısa əleyhinə olan bir razılaşma əldə olsun və dünya da desin ki, yox, bu konvensiyanın pozuntusudur, ərazi bütövlüyünün pozulması, prinsipinin pozulmasıdır, buna yol vermək olmaz. Dünya bu dəqiqə o lazımdır ki, məsələ bilsin, sülh bağlansın, hansısa şəkildə sülh təmin olsun, qutarsın, geçsin. Və mən deyirəm ki, İlham Əliyevə, əgər daha doğrusu Putinə bu lazım olsa, Putin İlham Əliyevə nətər etiraz edir? Necə deyə bilər? Bax, necə deyə bilər ki, mən bundan razılıyam. Əksinə, əksinə, yəni İlham Putinə deyə bilməz. Ha, mən səhv edim, üzrəksən. Yəni, İlham Əliyev Putinə heç bir halda deyə bilməz ki, mən bu variantla razılıyam. Bəlkə də bizim bəxtimiz oradadır ki, Rusiya hələ bu konfliktin deyuri həll olması sərf eləmir. Çünki Rusiyanın özünə də qərbdən baskı var. Çünki Rusiya çox abardırdı. Rusiya Çünki bax, bu yaxınlarda Fransa prezidenti, daha doğrusu Merkel
bəyan elədi ki, Qarabağın işğalının arxasında da Rusiya durur. Təsəvvür edirsiniz? Bəli. Ona görə əlbəttə bunu demək düzgün deyil, amma iş elə gətirib ki, çünki Abxaziyanın, Osetiyanın, Cənubi Osetiyanın, Kırımın, Donetskin, Luganskın işğalının arxasında bir mənalı şəkildə Rusiya durduğu, Dnestr yanında bir mənalı şəkildə, düz orada belə açıq işğal yoxdur, amma faktiki ki, onlar Moldova hökumətini tanımırlar, Rusiya ilə idarə olurlar. Və Suriyada hərəkətləri Rusiyanın Qarabağda da imkanlarını məhdudlaşdırıb, çünki bu da aydın məsələdir. Və bizim bəlkə də bəxtimiz oradadır, amma mən yenə deyirəm, iş elə gətirə bilər, Putin qərarlaşa bilər ki, bu məsələ həll olunmalıdır. Azərbaycan xalqı etiraz eləyəcək və bəs xalqı ayağa qaldıracaq, xalq özü düşünərək qalxacaq və bu torpaqların itirilməsinə qarşı çıxacaq, buna imkan verməyəcək. Ancaq buna iki əlli razı olan bizim kim olacaq? İlham Əliyev. Çünki İlham Əliyevin vəziyyəti o yerdədir ki, o Putinə heç nə edə bilməz. Çünki onu Putin təyin edib, onun seçkilərini o saxtalaşdırıb, ona dəstəyi o veribdir və bizim də bax faciəmiz bundan ibarətdir. Ona görə biz tez bir zamanda Azərbaycanda hakimiyyət dəyişikliyinə nail olmalıyıq ki, birdən bu məsələ bax Ermənistanda keyfiyyət dəyişikliyi var. Ölkədə demokratik hakimiyyət qurulubdur. Və ermənilər də bu situasiyanı bilirlər. Onlar da maksimum çalışacaqlar ki, bu məsələ mümkün qədər Ermənistanın xeyrinə həll olunsun. Əlbəttə ki, ermənilər o əlavə rayonları özləri üçün istəmirlər. Onlar deyir, bizim üçün bu fərz zonasıdır. Onlar köhnə Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisini çeyirlər. Onlar tez bazarlaşır və Ermənistanın belə deyək şanlı qələbəsini təmin edən bizim adımıza da bərabər səviyyəli sülh əslində rüsvaçı təslim haqqını imzalada bilərlər. Ona görə biz yubanmadan bu rejimi rədd eləməliyik. Əgər biz bir dəfəlik bax Qarabağla vidalaşmaq istəmiriksə. Təşəkkür edirəm Tofiq bəy, çox minnətdaram. Dərd ondan ibarətdir ki, sizin dediklərinizin 180 dərəcə əksin bu gün İlham Əliyev gənclərlə görüşündə deyib və o torpaqlarımızın işğalının cəbhə müsavat hakimiyyətinə 92-93-cü ildəki hakimiyyətə bağlayıb. Mən onun çıxışından bir hissəni stat kimi oxuyayım, siz də eşidin, izləyicilər də eşitsin. Ondan sonra çıxışın həmin yerinə sizdən münasibət öyrənək. İlham Əliyev gənclərlə görüşündə bugün deyildi. Xüsusilə 92-ci ildə AXC müsavat cütlüyünün hərbi çevrilişindən sonra vəziyyət daha da ağırlaşdı. Bey, yəni 92-ci ildə Azərbaycan tarixində yeganə demokratik seçki ilə hakimiyyətə gələn qüvvələri hərbi çevrilişdə İlham Əliyev tam edir. Deyir, xaos, anarxiya, özbaşınalıq, quldur dəstələri çiyinlərində avtomat küçələri gəzirdilər. Siz gənclər bunları görməmsiniz. Bəlkə də televiziya kadrlarından görmüşsünüz. Biz bunları görmüşük, özbaşınalıq. Rüşvətxorluq, korrupsiya, səriştəsiz adamlar vəzifəyə gəldilər, ölkəmizi bərbad vəziyyətə saldılar, vətəndaş müharibəsinə təkan verdilər və Azərbaycanda vətəndaş müharibəsi başladı. Məhz o hakimiyyətin xəyanətlərinə görə torpaqlarımız işğal altına düşmüşdür. Tofiq bəy, mən dəhşətə gəlirəm ki, bir dövlətin başçısı gənclərin önündə necə bu cür yalanlar deyə bilər. İlham Əliyev deyir ki, mən o siz görməmsiniz, biz görmüşük. İlham Əliyev zəhmət olmasa deyərdiniz ki, 92-93-cü ildə hardaydı, o quldur dəstələr deyəndə kimi nəzərdə tuturdu və torpaqlarımızın işğalı doğrudan mı o dövr başduran özbaşınalı korrupsiya və s. ilə bağlıydı. Yer gəlmişkən, bəlkə də Tofiq bəy deməyəcək, mən deyim ki, əziz izləyicilər, Tofiq bəy o zaman könüllü olaraq bizim torpaqlarımızın müdafiəsində döyüşlərdə iştirak edir. İlham Əliyev var deyildi, bunu Tofiq bəydən eşidə bilərik. Mən deyim bəlkə, birincisi, bax, heç bir emosiya yox, heç bir, bax, düşünülmüş bir həqiqət. İlham Əliyev kimi adamın fərqi yoxdur, seçkiləri saxtalaşdırır və ya qanunu seçir. Azərbaycan dövlətinə, məmləkətinə rəhbəri eləməsi rüsvayçı şəkildə təhqir. Adam nə danışdığının fərqində deyil. Mən bax cəsarətlə deyirəm. Çağırın bir adam mənə aponent eləsin. İlham Əliyev indiyə qədər danışdıqların içində ayın tarixindən başqa bir dənə doğru söz deməyib adam. Bir dənə doğru sözü yoxdur. Ola bilsin desin ki, məsələn, Bakı Azərbaycanın paytaxtı bu tip bir şeydir. İndi bu məsələlərə qayıdacağım. Bu bir, indi demir ki, bəy,
Həmişə bu cür danışır. Həmişə bu cür danışır. İlham Əliyev, bəli, o vaxt Moskvada idi. O dəri gödəkçə alverinlə məşğul idi. Bizneslə məşğul idi. Və orada dediyi yalanlar nədən ibarət? Bax, ermənilər bu o vaxtda yaşamamış gənclərimiz də bilsinlər. Ermənilər ərazi iddiaları qaldırdılar. Moskvanın da özlərini də köməklə silahlandılar və başladılar artıq kəndlərə hücum eləmək, belə eləmək. Və insanlarımız könüllü olaraq, yəni Azərbaycan hələ müdafiə naziri yaranmayıbdır, hələ vəzir oldu, onu inandırmaq olmur, o Moskvaya arxayındır, başqa bir missiya ilə buraya təyin olmuş adamdır. Xalq, insanlar oradan quş tüfənginlə, belə beş atlanla, ruslardan pulla, oradan buradan silahlanıb özünün müdafiə batalyonları yaratdılar. Bunu nəyi pisdir? İlham Əliyev hardaydı, bax, vətən təhlükədəydi. Xalq 10 minlərlə, 100 minlərlə çıxıb Qarabağ haykırırdı. Topxana, Şuşa. Hardaydı bu adam, niyə gəlmədi? İlham Əliyev Azərbaycan bilirsiniz nə vaxt gəldi? İlk dəfə. Bu vətənpərvərlikdən sonra. İlham Heydər Əliyev prezident kürsüsündə oturub. Bəlkədən sonra bu adam cəsarətləndi, gəldi. Ona qədər qorxusundan buraya basmadı. Orada pul qazanmaqla məşğul. Bəli, özünün müsahibəsi var ki, ya zanimalsa biznesim iqravıq avtomatıq. Kazino biznesimlə məşğul idi. Biz siz qeyd elədiniz də mən deməyəcəm dediniz. Biz körpə uşaqlarımızı burada ataraq, məsələn şəxsən mən kirayədə yaşaya-yaşaya bir həqiqi daxmada iki uşağı qoyub getdim ora vətən üçün döyüşmək. O isə orada kazino biznesinlə məşğul idi və indi durub gör gənclərə nə danışır. Və deyir ki, güya ki, o vaxt Bakının küçələrində cəmat əl avtomatlı gəlcək. Bu hissəsinin doğrudur, bəy. Yox, Nizami ordu yoxdur. Bəy, quldur dəstələr. Bəy, qular, Nam Əliyev dedi, mən, bəy, mənim sözümü kəsmə, mən bu da gətirəcəm, bir məsələ araçadır. Bəli, insanlar könüllü getmişdi, nizami ordu yox idi, silahı da oradan buradan almışlar. Belə o qədər də tutar ki, ciddi nizam intizam yox idi. Adam gedirdi, nəm, iki ay orada döyüşürdü. Sonra da bir elə bir yer də yoxdu silahı təhvil vermək. İndi adam da qürurlanırdı, avtomatı gətirdi, çiyinində olmuşdu belə. Toyda da atırdılar. Amma, gəlin belə eləyə. Bu meydan, bu pəhləvan. Biz şeytan deyirik, Anadolular pəhləvan deyirik. Meydan pəhləvan doğru gəlir. Heydər Əliyev gəldi, stabillik yarattı. Afiyyədin Cəllovu öldürdülər. Şəmsi Rəhimovu öldürdülər. Fətullah Hüseynovu öldürdülər. Şahmərdən Cəfərov, Əli Anxuski, deputatlar. Əli Anxuski'ni öldürdülər. Akademiyanın prezidenti Fərəməz Maksudovun ailəsini öldürdülər. Yəni o səsli küylü qətilləri, mən o vaxt yeni müsavata yazı yazmışdım. Səsli küylü qətillər bir səhifəyə sığmır. Stabillik dövründə. Heydər Əliyev gəl stabillik. Bir adamın adını çəksinlər, bilici adamın, bax bir adamın adını çəksinlər ki, o vaxt o dedikləri qorxudan küçüyə çıxa bilmirdilər. Kimisə bir adamın burnu qanamayıb. Bəy, bir adamın burnu qanayıb, amma onun da qurma olduğu özlərdir. Murtuz Ələskərov o vaxt döyülmüşdü və onun oğlu o zaman yeganə hadisə idi ki, Ali Məhkəmənin hakimləri hətta buna etiraz etmişdi. Halbuki hakim siyasətə qarışa bilməz. Və o işi indi özləri araşdırsınlar, görək kimdir, səlahiyyətləri əlindədir. Bəy, mən nə deyirəm, indi qulaq atsın. Yəni, ruslar ona apalçinya deyilir. Xalq özü silahlanır və bu təbii hamı silah. Rusiyada da el olubdu, məsələn, çarizm yıxılandan sonra ölkədə hamı silahla gəldi. Bu təbii bir şeydir. Mərkəzi hökumət laxlayıbdır, cəmat başına çara qılır. Bu bir nizami ordu yoxdur, avtomatınla kəndinə gedib, evinə gedib, gəlib bir gecə evində dincəlir. Bu zahiri görünüşlə cəmatı aldatma. Amma onda ASTV-nin diktoru vardı Şəmsan Əlzamanlı. Hamı axşam saat 8-də gün xəbərlər proqramına qaçırdı. O çox gözəl bariton səsinə ona milli levitan deyirdi. Bugün zəfər ordumuz filan kəndi azad elədi, filan kəndi azad elədi. Bu bizim dövrümüzdə olubdur. Elçibəy hakimiyyəti dövründə olubdur. İsa Qəmbər prezidentin səlahiyyətlərini yerinə yetirən dövründə olubdur. Heydər Əliyev gələndə ordumuz filan yerdən çıxdı, filan şəhəri təhvil verdi, filan kəndi təhvil verdi. Bu qədər ağ yalan danışmaq olarmı? Və ya adam deyir ki, mən o vaxt Moskva Dövlət Universitetini qutardım, atam Heydər Əliyevə görə mənə iş vermirdi. Tutaq ki, doğrudan buna iş vermirdilər. Rusiyada da yad bir ölkədə. Siz burada nə inirsiniz? Mən deyirəm, hətta Stalin dövründə
oğlun atadan imtina eləməsi faktı yox idi. Onlarla adamı qardaşından, əmsindən, yeznəsindən, atasından, anasından var, imtina elətdirmək məcburudur. Hansı müxalifət bizneslə məşğul ola bilər? Kim müxalifətçi işləyir? Harada işləyir? Siz bu insanların başına bu oyunu gətirə-gətirə, sizin 90-cı illərdə, 90-cı Moskvada sizin biznesinizdə, kazino biznesinizdə kimsə mane olubdur. Bunun bu məsələyə nə dəxli var? Müxalifətçiləri siz dar ağacına çəkirsiniz. Həbsxanalarda yer yoxdur. Hər mitingdə onlarla tutursunuz. Qırmızı-qırmızı şəhərisi gəlb evindən aparırlar və polisə müqamət, polisə tabi olmamaq, küçədə ünvansız söhüş ittihamından inzibati cəza verirsiniz, cinayətçi qaldırırsınız. Yəni, mən ona görə deyirəm ki, bu adamın Azərbaycan ölkəsinə, dövlətinə, xalqına rəhbəri eləməsi təhqirdir. Adam utanmadan, zərrə qədər utanmadan yalan danışır. Yalan danışan adam biraz deyir ki, yeri dök. Çıxır televiziyada və bu hər şey yayılır. O dedikləri o qədər yalandır. Və onlar deyirlər ki, Azərbaycan ordusu yox idi, Heydər Əliyev gəldi yaratdı. Azərbaycan ordusu olmayan Ağdərə rayonunu azad elədi. Şamiyan kənd rayonunu azad elədi. İki rayon mərkəzi azad elədi. Ordumuz Sırxavənddə döyüşürdü. Sırxavənddə döyüşürdü. Elçibəy hakimiyyət dövründə Kəlbəcər işğal olundu. Amma onun nəticəsinə baxın. BMT-nin 822 nömrəli qətnaməsi çıxdı. Və ATƏT-in onda 5 tərəfli razılaşması var idi. Deməli, Türkiyə, Rusiya, Azərbaycan, Ermənistan və Dağlıq Qarabağın erməni və azərbaycanlı imzasının razılaşdırdığı qoşunların Kəlbəcərdən çıxma qrafiki. Yadınızdadır mı? 1993-cü ilin iyun ayının 10-unda icraya başlayacaq. Azərbaycan xalqına göz aydınlığı verdi ki, ermənilərin 1993-cü il iyun ayının 13-dən 27-sinə qədər Kəlbəcərdən çıxma qrafiki təsdiq olunubdur və onun dalınla da dərhal Şuşa Laçın məsələsi müzakirəsi başlanır. Və mən sizə bir başqa bir faktı deyirəm. 4 yanvar 94-cü il Moskovski Komsomolets qəzetində bu keçmiş prezident, o vaxt müdafiə naziri Serj Sarkisyanın müsahibəsi var. Tapıb oxuya bilərlər. Sarkisyan deyir ki, Elçibəy hakimiyyəti dövründə biz hər şeydən əlimizi üzmüşdük. Biz qorxurduq, xalq bizi didib parçalayacaq. Мы боялись растерзания народа. Üzr istəyirəm, məqamı düşüb mən də bir kitabı, möhtəbər kitabı deyim. Əziz izləyicilər, Thomas Deval'ın çox möhtəşəm bir araşdırması var. Qarabağ, Azərbaycan dilində də, Rus dilində də, İngilis dilində də. İnternetdən tapa bilərsiniz. Tofiq bəyin dediyi etirafları, yəni erməni hakimiyyətinin o dövrdə hansı vəziyyətə, aciz vəziyyətə düşdüyünü öz dillərindən həmin kitabdan oxuya bilərsiniz. Buyurun. Başqa bir məqam deyim bəy. Başqa bir məqam. Yəni biz bunlar kimi havadan danışmırıq. Yadınızdadırmı Kaçaryan hələ Dağlıq Qarabağda rəhbəri idi. Levon Terpetrasyan Ermənistanda. Xankəndində Terpetrasyana qarşı mitinglər başlayanda mitingin qətnaməsi var Terpetrasyana qarşı. Məhz həmin mitingdən sonra dalınla İrəvan qoşuldu, Terpetrasyanı istifaya məcbur elədi. Həmin qətnamədə yazılıb ki, sən həminki Terpetrasyansan ki, qoşunların Kəlbəcərdən çıxma qrafikinə imza atmışdın. Bizim uğurlarımızı, qan töküb aldığımız torpaqları azərbaycanlara bəxş eləmişdin. Bunlar faktdır. Heydər Əliyev də Sürət Hüseynovun ona görə birləşdi. Ona görə tələsidik ki, əgər Kəlbəcər də qayıtsa, Elçibəy hakimiyyətinin nüfuzu artacaq. Təsəvvür Ağdərə alıb, Şamiyan alıb. O Qarabağ İqtisadi Əməkdaşlıq Təşkilatının İstanbuldakı görüşündə Terpetrasyan Elçibəyə yalvarırdı. Mədəni muxtariyyət istəyirdilər ki, birtər yəni bu işi başlamışdı, bununla bitirək. Elçibəy heç ona razı deyildi. Fikirləşdilər ki, belə olsa pis olacaq. Bunlar obyektiv faktlardır. Bunu o yana, bu yana yozmaq mümkündür. Nə təri ki, 2-ci dünya müharibəsi faktdır. Məsələn, Rusiya ilə Almaniya müharibəsi faktdır. Bu deyicə faktdır. Bax, buna görə, Heydər Əli buna görə və gəldi, güya ki, ordu yaradıbdır. Mən yenə deyirəm. Bax, öz bəy, qulaq asın bir dəqiqə. Statistikaya, rəqəmlərə inanmayın. İş elə gətirib ki, bütün rayon mərkəzlərində, bütün şəhərlərdə şəhidlər xiyabanı var. Baxın. Gedin orada abidələrin üstə əskərlərimizin ölüm tarixinə baxın. Və məlum olur ki, Heydər Əliyev dövründə münaqişənin əvvəlki illərinə nisbətən 3 dəfə artıq əskər qırmışıq. 3 dəfə əskər. Və 6 rayonu düşmənə təhvil vermiş. Bu uğur sayılırmış. Ordu quruculuğu sayılırmış. Amma o bəyənmədikləri, o
belə deyirlər, əyəni patavalı adamlar, nə bilim nə belə, üzü tükürü adamlar. Amma onlar bir hoydu hoydu ilə gör, nə qədər yeri azad edilmişlər. Ermənilər qaçırdılar ki, bu qiyam olmasaydı. Mən yenə deyirəm, 4 yanvar Moskovski Komsomolis qəzeti Serj Sarkisyanın müsahibəsi. Adam özünlə etiraf, dilinlə etiraf edir ki, biz axırımızı düşünürdük, Ermənistan xalqı bizi didəcək. Və Heydər Əliyev gəldi xidmət edərdi. Doğru, doğru. İndi İmam Əliyev orada nə deməsinin, nə mənası var? O utanmır, amma xalq adına aiddir ki, gör, yaxşı, ya zəlzələdən, ya vəlvələdən deyir, kün oldun dəyirmançı çağır gəlsindən görür. Dövlət başçısı vəzifəsini icra edirsən, ona uyğun danış, ona uyğun, hökmdür hər dəfə sən, bu nədir sən hər dəfə bir illik hakimiyyəti, üstündən 28 il keçir. Əsr dəyişib. Xəttə izləyicimiz var, onu çox sağ. Axırıncı sözü deyim, bəy, axırıncı sözü deyim. İlham Əliyev dedi, biz nəyə bənziyik? Molla Nəsrəddin arvadına deyir ki, köpək qızı, sən səhər inəyi nə təri pis bağlayırsansa da, səndən sonra da 4 dəfə özüm bağlamışam, yenə açılır. Ha, bunun nə dəxli var məsələyə? Məsələyə nə dəxli var? Qurucu dönsün, gəldiz yaratsın, nə var axı ortada? Hanı Qarabağ? Qaytar mənə Qarabağ. Qarabağ qaytarardım və deyərdim ki, bax, belə azad edilərə. Və axırıncı bəl, Heydər Əliyev. Milli Məclisə sədr seçiləndə, o debatlar vardı, iyun debatı, 16 iyun debatı. Bax, oradan, baxın, ASV-nin kronikasında qalır, arxivində qalır. O, oradan üzünü İsa Qəmbərə tutaraq deyirdi ki, xalq sizə etimad göstərmişdi, bir il hakimiyyətdə oldunuz. Niyə Qarabağ qaytarmadınız? Bir il və özü 24 may 1993-cü ildə Azadlıq Radiosuna verdiyi müsahibəsində dedi ki, mən hakimiyyətə gəlsəm, bir gecədə Qarabağ azad edəcəm, səhərsiz də pencəmi çiğnimi atıb Xankəndə gedəcəm. Bunlar faktdır, sübutdur, buyursunlar onu təksib eləsin. Təşəkkürlər. Alo, buyurun, efirdəsiz. Axşamınız xeyir. Axşamınız xeyir, üzrlük sayın ki, sizi biraz qatda çox sıxladınız. Buyurun. Təşəkkür. Çox izlənilən bir YouTube kanallarında rayonlarla bağlı sorğu keçirin və əmin olun ki, nə qədər insan hansı rayondan çıxa bilər. Çox sağ olun. Çünki tək Bakıdə mitin keçirməklə, bu mənim şəxsən öz fikrimdir, bəlkə də yanılıram. Tək Bakıdə mitin keçirməklə olan şey də olur. Bütün rayonlarda adnavremin olmalıdır, eyni bir zamanda. Çox sağ olun, aydın. Tok və bu da maraqlı məsələdir ki, qürbətdə olan xeyli izləyicimiz mitinqlər başlayan kimi ölkələrə gəlmək arzularını ifadə edir. Buyurun, Tok bəy, cavabınızı işləyək. Həmin bəyə suala görə təşəkkür edirəm və tamamilə haqlıdır. O düşüncədən uzaq olmaq lazım. Miting ancaq Bakıda ola bilər və məhsul istədiyim. Mən bir daha deyirəm ki, sərbəst toplaşma azadlığı haqqında qanunda göstərilib və orada bir əlin barmaqlarından sayılacaq qədər yerdə miting keçirməsi qadağan olunur. Hər yerdə keçirmək olar və mübarizə rayonda getməlidir, rayon mərkəzlərində getməlidir və biz onun anonsunu vermişik və olacaq, bəli, və olasın ki, bir gündə olacaq və ya ayrı-ayrı bölgələrdə qrup-qrup halında, bəli, miting ancaq Bakıların öhdəsinə düşmüyüb ki və vətən hamımızın vətəndir və biz bilirik nə qədər can asalar da bunun vaxt məsələsi var, maliyyə məsələsi var, üstəlik də maneələr məsələsi var və bölgələrdən adamlar rahat gələ bilmirlər. Ona görə sözsüz ki, bölgələrdə də olacaq, miting olacaq, o gün uzaqda deyil, bunu biz düşünürük, dəfələrlə müzakirə eləmişik və mütləq lazımdır. Yoxsa təkcə bir Bakının ümidində qalmaq doğru deyil. O həm də bizim digər vətəndaşlarımızın sərbəst toplaşma azadlığının müxalifət tərəfindən pozulması olardı. Təşəkkürlər. Burada bəzi izləyicilər deyir, telefonla zəng edənlərin səsi yaxşı işitmir. Mən çalışacağam ki, onların suallarını təkrarlayayım. Bundan əvvəlki izləyicimiz soruşmuşdu ki, əyalətlərdə mitingin keçirilməsi Milli Şuranın gündəliyində duran məsələdir miyə yox? Tofiq bəy də ona cavab verdi. Növbəti izləyicini işitək. Alo? Axşamınız xeyir. Siz xahiş edirəm, möhkəm danışın. İzləyicilər şikayət edir ki, telefonunuzda səs yaxşı çıxmır. Buyurun. Oldu.
salamlayıram. Oradan ben Kumir'im bir Rusya'dan zeng ediyorum. Sağ olun. Benim sual, yani sual yoktu bir teklif kimi. Size bu yeni tayin olunacak mitinglerde mümkünse bütün dünya Azerbaycanlılarının çağrış olsun. Esasında Rusya'dayıların. Çünkü buradan da gitmek isteyenler çoktu. Burada da hareketliği var. Ona göre buradakilere de ben Azerbaycanlılar çok ile buradadır. Təklif kimi bu qərar qəbul edənlərdən biri də Tofiq bəydir də. Tofiq bəy bu iclaslarda bu təklifi verə bilərmi ki, bu Rusiyadan da qoy çağırışlar olsun ki, gəlin ölkəyə yeyə durun. Təşəkkürlər. Tofiq bəy, izləyicimiz korrekt bir təklif səsləndirdi ki, mən səsləndirim ki, izləyicilər bəlkə də yaxşı işləyir. İzləyicimiz bildirdi ki, Milli Şura və müxalifət növbəti mitinglərində dünyaya səfələnən bu rejimin yaratma siyasəti uzbatından dərbədər olan soydaşlarımıza da müraciət etsin, çağrış etsin ki, gəlib bu vətənlərinə sahib çıxsınlar. Buyurun Tofiq bəy. Bu suala görə həmin soydaşımıza, müraciətdə yaşayan soydaşımıza təşəkkür edirəm. Çox aktual sualdır, çox aktual təklifdir. Mütləq müzakirə olunmalıdır və mən düşünürəm ki, bunu nəzərə alacaq. Və o təklifə görə və həm də həmin o canı yananlığa görə həmin soydaşımıza ürəkdən təşəkkür edirəm. Mən də təşəkkür edirəm. Tofiq bəy, mən təşəkkür edirəm maraqlı söhbət üçün. Ürəyiniz doğrudan da doludur. Burada da izləyicilər çox diqqətlə izləyir. Mən onların hər birinə təşəkkür edirəm və sağ olsunlar ki, gündəmi belə ayaqda saxlayırlar. Doğrudan da biz bu müzakirələri qaynar saxlasaq, bu dəyişikliklər istiqamətində əzmimizi göstərsək, nəyəsə nail olacaq. Sabah saat 10-da Bakı vaxtı ilə yenidən efirdə olacaq əziz izləyicilər. Bizim yeni YouTube kanalımız var, status yerində şərhlərdə paylaşmışıq. Mümkünsə siz də onu dostlarınızla paylaşın və bu yayın bitəndən sonra buradakı müzakirələri bəyəndisə yenə dostlarınızla bu yayını paylaşın. Tofiq bəy, siz də xudahafizləşin. Çox sağ olun bəy. Dəvətə görə sizə təşəkkür edirəm və hörmətli izləyicilərə də təşəkkür edirəm ki, çox dəyərli vaxtlarını ayırıb bizə qulaq asdılar. Hər kəsə təşəkkür edirəm. Gecəniz xeyirə qalsın, əziz izləyicilər. Sağ olun.